zəhərlərin ən baxımlı verilişi hər şey daxilin canlı efirində. Meyxanaçı Aydın Sani hansı həmkarlarının söz yazarlığından narazıdır? Səbinə Selcan sevilən mahnılarını sizin üçün ifa eləyəcək. Məna Əliyev eksklüziv klip ilə hər şey daxilə gəlir. Övlad həsrəti çəkən valideynlər, diqqətiniz həkim ginekoloq Elnurə Mustafayevada olsun. Siz də əzizlərinizin ad günlərini onlara sürpriz eləmək istəyirsinizsə, bizə zəng edin, biz səbəbkarları təbrik eləyək. Hər şey daxili diqqətlə izləyin ki, açar sözləri tapıb bizdən hədiyyələr qazanasınız. Hər şey daxil. Birazdan Xəzərdə. Sabahınız xeyir olsun, cüməviz mübarək olsun. Allah Taala ürəyinizdə olan bütün arzuları inşallah çin eləsin bu cümə günü. Allah Taala edilən duaları qəbul etsin. Xəstələrimizə şəfa versin. Allah Taala qəlbləri duyandı. Qəlbinizdə nə niyyətiniz varsa, yaxşı niyyətlər, kiməsə pislik arzulamayın. Deyəndə də dildə deyin, çünki Allah Taalanın dərgahının açıq vaxtı olur və ola bilər ki, dualarınızı, qarğışlarınızı da eşitsin, amma mənə elə gəlir ki, insanlar qarğışla yaranmayıblar ki, onlara nəsə olsun. Bu həyatda nəyəsə nail olursunuz, ilk öncə Allaha təşəkkür edin. Çünki Allah istəməsə, heç kim bu nailiyyətləri, nə olsun ki, valideynlər səni böyüdür, səni boya başa çatdırır, amma Allah yazdığı talih var. O talihdə mütləqdir ki, sənin üstündə olur. Ona görə də inşallah hər zaman Allah üstünüzdə olsun və bugün də elə canlı efirimizdə qonaqlarımız da var, söhbətimiz var. Əgər ad günləri varsa, 404-31-15 telefonuna zəng vurun şəhər nömrəmizə və yaxud da ki, zəng vurun, elə azad götürəcək. Mən sizə demişdim, 242-42-12 WhatsApp nömrəmiz var ki, hansına ki, siz Rusiyada ya da xarici ölkədə yaşayırsınız, axşam da ad günləri məsəl üçün oturursunuz o masada, çəkib göndərirsiniz, amma daha burada bir əcərdə yox. Yəni, xarici ölkədə yaşayırsınız, bilinsin ki, xaricdəsiniz. Çəkin, göndərin, biz də elə verilişimizdə yayımlayarıq. İnşallah da ki, verilişlərimizi də maraqla izləyərsiniz. Bugün də açar sözümüz olacaq və gəlin əftərin etibarən Amerikada çəkdiyimiz 5 verilişə baxacaqsınız ki, Amerika Birləşmiş Ştatlarında bir çox Vaşinqtonda olduq, Niagara şəlaləsində olduq, New Yorkda, New Jersey-ə getdi, Azərbaycanlı ailəsində qonaq olduq. Hər verilişimiz çox maraqlı oldu və orada yaşayan Azərbaycanlarımızla bir yerdə sizə bir həftə boyunca maraqlı verilişlər təqdim edəcəyik. Gəlin, vaxtı uzatmadan elə, o da Rusiyadan gəlib bu yaxınlarda
2 gün bundan qabaq Batsı oğlunu məncə kiçik toyu, böyük toyu deyə bilmirəm, amma bilirəm ki, erişənliyində idi qohumlarının yanında və orada bir maraqlı bir video gördüm ki, kişilər oturub yiyib içirlər orada, yola vermiş gülməyi, mənim əsəl üçün o, bura gələn qonaqlar deyiləm, elə baxırsın olaraq ki, elə bil ki, sənin bir efirivə gəliblər, yola verirsin onların. Təsəvvürlə, kişilər oturub yiyib içirlər orada, qadın var orada, kebab çəkir. Qadınlar kebab çəkirlər, əslində bizim bölgələrimizdə də bəzən elədir. Kişilər gün ortaya can yatırlar, bəzilər də hamısına aiddir. Qadınlar durur, inəyi sağır, toyuqları, nə bilim, yerindən yumurtaları yığır, çörəyi yapır, onu edir, bunu edir. Əsas soru da deyirlər ki, rayonda qadınlar neyir? Valla, ona görə də qurban olun bizim o bölgələrimizdə bütün günü zəhmətkeş analarımızda. Sovet vaxtı bilirsiniz ki, zəhmətkeş analar tarlada pambıq yığardılar, ya da ki, nə bilim, tarlalarda nə bilim, meyvə tərəvəz yığırdılar və kişilər də yalnız traktorla gəlib onları yığıb aparırdılar. Hətta o yeşiyi götürüb maşına qadınlar qoyurdu. Buyursun sevilən ifaçı və son zamanlar çox kəskin açıqlamalar edir. Amma bu açıqlamaları bir şey maraqlıdır ki, mən bilmirəm kimə ünvanlayır. Bir nəfəri bildim. Amma elə döşüyür, ha, pulemiyot kim part-apart. Tutar qatıq tutmaz ayrandı məncə onda. Deyir ki, atım da sözü. Kimsə birdən özünə götürər. Buyursun Səbinə Selcan. Xoş gəlib, səfa gətirib. Bu heç şeyə hər kimdir o. Almışam, dürənlədim, qonaqlarla öpüşmürəm. Çünki səhnə arxası görüşürük, təzədən burada da ikinci dəfə. Ücək səmimi alınmır. Necəsən, Səbinə? Sağ olun. Sən haradaydın toyda? Hə, mən Belqrad'daydım. Belqrad nə qədər uzaqdır Azərbaycandan? Valla, bilmirəm, onu biləm ki, Moskvadan haradasa bir 400 kilometr, 500 kilometr uzaqlıqdadır. Hətta onun da kəndindəydim. Çox maraqlıydı. Nə bilim... Toy idi, kişi toy idi, böyük toy. Hə, bacımın oğlunun kişi toy idi. Səsin belə eholu gəlir, bura nə olub? Əvvəl özümü işitmir, özümü də özümü çox işitirəm. Hə, bu belə. Buyur. Bacımın oğlunun kişi toy idi. Getdim, həm yerlərimizdən tanış oldum, çox sevindim. Çox sevirlər hər kəsi, ümumiyyətlə, Bakıya gəlmək üçün. Baxırlar bizim kanallara. Əlbəttə. Demək ki, gecə gündüz oturub sənə baxırlar, amma baxırlar Xəzərə, ATV-yə, nə bilim, başqa. İnan ki, belə deyək, orada olanlardan deyirəm, ən sevimli kanalları Xəzərdir. Gediblər, məsələ, elə bir şərait yaradıblar ki, Azərbaycan kanalları, Türk kanalları izləyirlər, amma Azərbaycanda da bir tək, belə deyək, başqa kanallar inciməsi məndən. Deyirlər ki, bizə maraqlı gələn Xəzər televiziyasıdır. Mən də sevindim, çünki mənim bura bir doğma aləm kimi oldu artıq. Ona görə hamı salamını göndərdi. Göndərən sağ olsun, tək xoş günlər olsun. Zavra da salam var, ondan sonra xoş gedəm xanıma çoxlu salam var. Mən deyirəm, səhər ayrılırlar, məndə qalmaqala baxırlar. Gün orta ağlayırlar bolluca, Xoşqədəm xanımın verilişində, kimsiz kimi tapır. Özə ən çox Rusiyyətdən tapılır axı. İndi mən onların diliyiləndim, Rusiyyət deyirlər onlar. Axşamdakı Xoşqədəm xanım qutaran kimi gözünün yaşını silirlər, keçirlər Zaur'u. Zaur da ki, bilirsən ki, Azərbaycanda bir çox kanalların gecə rüyasına çevrilir. Mən doğrudan da fəxr edirəm ki, Xəzərimizdə Zaur kimi aparıcımız var. Çoxuna mən elə bil ki, az qaldım davə eləyəm orada. Deyir ki, çoxuna Zaur qıcıq yaradır bəzən. Deyirəm ki, verilişin elə dadı duzu ondadır. Zaurun özü yaxşı oğlandı. Verilişdə görsəndiyi kimi deyil. Həqiqətən də böyük ürəyi var. Ondan sonra sənə heç bir söz demədilər. Tolik sözün düzünü deyir. Tolik belədir. Tolik belədir. Mən bir söz deyəcəyim. Səbinə, sözünü kəsin Nəvənin toyunda inşallah. İndi Palovun toyu olub da. Əlbəttə. Zaurun mənim bir cəhəti xoşuma gəlir. Mən Zauru burada işlədiyimə görə demirəm. Zaur 15 ildir Azərbaycan televiziya məkanında var, radiolardan belə gəlib və Zauru xalq necə sevibsə, Zaur xalqın içindən çıxan aparıcıdır. Danışığı olar kimidir. Zaur nə siyasətə başını qaşar, nə ona buna, yalnız əgər şovdursa onun verilişi 5-də-5 və əmin olun ki, tamaşaçılara buradan deyirəm, bəzi kanallar da baxır. Bütün Azərbaycan televiziya kanallarının röyası gecə yuxularına haram qatan Zaurdur. 5-də-5 Zaur, Zaur Kemal. Niyə? Çünki bizim də dostlarımız var. Hansı kanallarda iclaslar gedir? Yeganə özlərinə rəqib saydığı veriliş Zaurun 5-də-5-idir ki, onun qabağına kimisə gətirsinlər, reytingindən götürsünlər. Çünki gündəlik 100-lükdə birinci yerdə ya Xəzər xəbər olur, ya 5-də-5 Zaur olur. Bu 2 ildir belə davam edir mən bura gələni və deməli bundan qabaqda olub. Ona görə də ki, bu xalqın sevgisidir. Nə qədər desələr qıcıq yaradır, mütləqdir ki, Zaura baxırlar. Ona görə də Xəzər xəbər, Azərbaycanda xəbər informasiyasının bir nömrəsidir və Zaur 5-də-5 100-lük verilişi var ki, yəni səhər verilişləri var ki, 100-lüyə düşmürlər.
yəni yüzlük verilişi var ki, onun birinci yerində. Ya Xəzər xəbərdə tıpı gözləməsin, ya da 5-də 5 zahurda. Ona görə buna inanmırlarsa, onlar görürlər. Mən bunu yalanla demirəm. Amma belə də bir söz var ki, orada bir şey, gözəl bir şeylə qarşılaşdım. Həqiqətən çəkdim, öz səhifəmdə də paylaşdım. Bir 300 dəfərə yaxın adam var idi. Bunun hamısını evdə yemək bişdi və bir xanım var, buradan onu salamlayıram. Kebab bişirdi. Tolik kebab bir dənə daxtı idi ki. Təsəvvür elə. O xanım inciməz onu biz göstərsək birazdan. Yox, əlbəttə ki inciməz. Azad, bir ikinci fasilədən sonra Səbinənin səhifəsində var. Göstərir, bu normaldır. Bilirsən niyə? Elə xanımlar var ki, onların əlinin duzu var, kebab da çəkə bilirlər və kənd yerlərində bu normaldır. Çox daxtı idi. Buradan mərd xanımların, kişi qeyrətli xanımların əlindən, alnından öpürəm. Doğrudan da mən də sevinərdim ki, mənim də elə bir istedadım olardı, mən də pişirərdim. Amma heç elə bir istedadım yoxdur. Bütün xaricdə yaşayan azərbaycanlıları salamlayırıq. Gəlin növbəti qonağımızı özür istəyirəm. Dəvət edirik, xəstələnmişəm. Dünən də getdim, axır ki, biraz özümə vaxt ayırdım. Dostumuzun da toyudur. Birazdan bu haqda danışacağım. Qardaşın toyudur, gedə bilmədim. Üzrəli hesab eləsin. Növbəti qonağımız doğrudan da sevilən bir meyxanaçı və söz yazarıdır. Bugün ondan da soruşacaq ki, ifaları da var ki, xalq tərəfindən sevilir. Gec-gec efirimizə gəlir. O da ki, olur da başqa yerlərə çıxır, bizə vaxt tapmır ya da biz vaxt tapmırıq, çağırmırıq. Amma bugün onu sevənləri deyilə Xəzərin canlı efirinin qarşısında oturublar, evdə izləyirlər. Buyursun Aydın Sani ifası ilə xoş gəlib, səfa gətirib. Geçen zamanlara dözecek halim mi var yalanlara? Beni üzdün, deli ettin. Sebep aktarma yerde kalanlara, cevap aktarma yerde kalanlara. Geçen zamanlara dözecek halim mi var yalanlara? Beni üzdün, deli ettin. Sebep aktarma yerde kalanlara, cevap aktarma yerde kalanlara. Təşəkkürlər. Xoş gəlmişsən Aydın. Necəsən? Çox sağ olun. Yaxşı, yaxşı, şükür Allaha. Ataş necədir? Yaxşıdır. Yaxşıdır. Mikrofonu qoy. Mikrofonu var.
Biz Ataşla illərin dostuyuq. Hərdən birdən mən zəng vururam ona. Deyirəm ki, necə olur, başqa efirlərə tez-tez zəng vurursunuz? Yəni ki, onlarla əlaqə. Mənə demirsən, yəni ki, adam yaddan çıxır. Səni də sevənlər yazır ki, niyə çağırmırsan? Deyirəm, ay başa düşürəm. Açıram gözümü, görürəm Aydın başqa kanalda, orada, burada. Eyni gündən sonra da çağırmaq olmur. Var olur. Yaxşısan özün? Şükür, çox şükür. Aydın, bugünkü günü mahnılara sözlər yazılır. Bəli. Sözlərin çoxusuyla razısanmı? Yox. Bax, hansı mahnının sözləri səni narahatçılığa səbəb olur? Yəni, bir vətəndaş kimi, ay deyəsən ki, mən, məsəl üçün, indi Akşın Fatih Düzlü burada gələndə hər şeyi deyil ki, mən deyə bilərəm. Bəli. Amma elə şeylər var ki, onlar demək olmaz. Bəli. Niyə demək olmaz? Çünki... Qəlb qırmaqdır. Qəlb qırmaq, yox, qəlb qırmaq olar. Niyə olmur ki, kimsə mənə durub söylesin, o məndən yaşda böyüdü, deyim ki, ona cavab qaytarmayayım ki, qəlbi qırılacaq. Onun qəlbi üzrə qırılmağa doğru gedir də. Bilirsiniz, anonsları da bayaq izlədim ki, yəni mən bu sual olsa, əgər mən buna cavab olaraq nə verəcəm? Fikirləşdim ki, hara fırlatacaq, yenə də qəlbi bayaq söhbət edəcək, yəni kimisə qəlbin qıracaq biz. Yəni, kimsə orada musiqi. Bugünkü gündə ən böyük, mən bədbaxçılıq deyərdim ona ki, söz və musiqi üçün nə bəstəkar qapısı döyən var, təbiidir, nə də şair qapısı döyən yoxdur. Ona görə də o köyünü Allah rəhmət edəsin. Ağa Səlim bir sözü var, anıma manıma, dur gərginə yanıma, biraz oradan ritim verdim, biraz belənsinə, biraz o İran sayağı altdan, o lazerin səslərinə zadından həfisiyor, şov proqramda varsınızsa, bəs öndü, bu deyil, bu fıspışqadır bir günlük. Heç olmasa demirik günəş ol, çünki yüzlük lamçıq oldu, bir ay, üç ay gedginə bu belənsinə. Amma mənim öz sahəm, Tolik, biz əvvəldən, yəni bu vardır, az da olsa danışmışıq, məlumatımız var ki, musiqi mənim ikinci dərəcəli, yəni. Bəli. Əsas mənim sahəm ədəbiyyatdır. Və ona görə də sözə biraz kəskinəm, sözə biraz radikalam. Yəni, deyəm, məsəl üçün, bu necədir, aydın, bu sözlərə, məsələn, biz də gəyib kimisə qapısını döyürük söz üçün, biz də müraciət edirik, ustadımız var, müəllimimiz var. Soruşuruq ki, məndən soruşuruq, bu necədir, ya demirəm ki, olar, gedər, yox. Ya, hə, konkretli, yox, olmaz, ayıbdır. O, sən biz mənim qolumu, biz deyirəm, mən sənin qolumu iki nəfərin içində qırıram da, biz 10 milyon qarşısında biz sən o təzdiqləri sən davam gətirə bilməyəcəksən axı, hər isə sənə bir söz deyəcək, elə bir sən... Aydın, və onu qəbul elə bilirlər, ki, səhvliyini qəbul deyilə bilirlər. O, orada ucaq mən çıxırıq. Bir trendə düşmüşəm də, bu trendə edibirlər, bir sənlə, əstəğfurullah, Allah talı vergi verir ki, məsələyə bir, ya da bir alim olur, ürək həkim olur ki, Azərbaycanda, məsəl üçün, ürək həkimləri çoxdur, amma onlardan içində eləsi var ki, ən çox uğurludur, məsəl üçün. Məsəl üçün, bizə indi Elmirə xanım Mustafayeva qonağımızdır. Mənim üçün uğurlu həkimdir. Niyə? Çünki onun işlərini görmüşəm. Düzdürmə, atam? Təbii. Sənin yazdığın sözlərin mənasını görmüşəm. Bu trendi, bu virtual aləmi o qədər böyük şey eləyiblər ki, əstəğfurullah, bunu azda qalış, səcdə eləsinlər buna. İcazə ver, bir söz deyim. Trend nə deməkdir ümumiyyətlə? Dəb. Gündəm, düz. Neçə günlük gündəm? Hər ölkənin də öz əllilik, mən belə biləm ki, dəb. Bəli, əlli, bəli. Götürək bir dənə balon bankasını üzr istəmək ifadəmə görə, bu içi dolu nə inəsə. Bıraq onu 11-ci mərtəbədən aşağı, cəmatın o marağı var, o görsəncə partlayacaq. Ha, vaxt düşəcək. O da düşəcək trendə. Bu kimdir? Biri yaxşı yazdı, biri pis yazdı. Yəni, mən də bir zamanlar cəhd edirdim ki, yox, mən o 50-in içində düşməliyəm. Sonra gördüm ki, 5 mahnından 4-ü düşür. Sonra qulağıma xəbərlər gəl, orada mən həvəsdən düşdüm, ondan sonra trendi işləmədim. Prosesdə öz kütləm üçün. Amma trend bilirsən də bir şey də var, 10 saniyədən sonra şötçik vurulur, heç pəkim 10 saniyədən sonra mahnıya qulaq asılırlar. Baxmayanlar var. Girirlər ona, bir var trendi eləsinlər mahnının axırına can. Əgər dəqiq, bax, YouTube dəyişsə bunu, qoysa ki, məsəl üçün, Aydın Sani'nin mahnısı 3 dəqiqə 35 saniyədir. 3 dəqiqəyəcə mahnıya qulaq asılsa şötçik vurur. Yox da 10 saniyə qulaq asılır. Fisioloji, bu vurdu, şötçikı, bu da oldu, 200 min, 600 min, 1 milyon, 10 milyon, vəs salam. Azərbaycanda heç 10 milyon kompüter yoxdur evdə. Yox, ən pisi odur ki, mən, yenə deyirəm, həvəsdən salan yeri mənə olurdur ki, dedilər ki, bəs bunu hətta pulla belə həll eləmək olur. Hə, orada ucaq... Olur, mənə dilə 800 manata da olur, amma o da necə olur? Mən bir eləcə sofa Azərbaycanda yox, Pakistani, Hindistani, Afganistani... Hamı qulaq asır orada, heç bilmirlər mövzusu nədir oradaydım. Qoy növbəti qonağımızı çağırır, çünki xanımdır burada, gəlib burada gözləməsin. Qonaqlarımızın ikisi də gəlib, Dilbər. Hələ biri gəlib. Maşallah, sən Elnura xanımın da yandasın, Dilbərin də gəlib. Elnura xanım Mustafayeva biliriz ki, VPOK-un rəhbəridir və inşallah bu yaxınlarda onunla bir sosial bir layihəmiz olacaq ki, onun bu verilişdə də düzdə gedəcəyi, amma bölgələrimizlə aiddir inşallah, çünki Elnura xanımın doğrudan da peşəkarlığına mən inanıram. Çünki Allah istəməsə, heç bir həkim 52 yaşında qadını 32 ildən sonra hamilə edə bilməz.
bu Allahın istəyidir və bu missiya Elnura xanımın üzərinə düşüb və inanın ki, verilişə girəndə bir xanım mənə zəng vurdu ki, Elnura xanım qonağımızdır, dedim, qoy reklamda oyla danışaram, sonra açıqlayacaq, nə deyir. Buyursun, VPCON rəhbəri Elnura xanım Mustafayeva, həkim ginekoloq. Necə yoxdur, Elnura xanım buradadır. Əməliyyatdadır, bəs oğlan buradadır, belə elə bildim buradadır. Ay Allah, mən haçan işçisini gördüm burada, elə bildim buradadır da. İndi yoxdur da, yoxdur da. Əməliyyatdadır, Elnura xanım, tez çıxın, gəlin. Səbinə, bax, necə başlasam, bir həftə verilişdə getdin Antalya çəkilişlərinə. Orada rəqibi ilə də biraz problem oldu, sözün düzündür. Suya atıldım, kablokda. İncidin mi bundan? Heç vaxt incimərəm. Dostlardan incimərəm. Mən yazdılar ki, o bir xanım idi. Sən ona qarşı niyə bilə pis hərəkət elədin? Biz necədir? Elə dostlarım var ki, onunla səmimiyyəm. Elə dostlarım var ki, belə qeyri səmimiyyəm. Amma Tolik ilə səmim olduğuma görə, çünki mən bilirdim ki, Tolik məni elə atacaq ki, ora və mən belə deyək, rahat-rahat efirdə görsənə bilərəm. Ona görə də mənim özüm... Qohumlarım demədi ki, az qıza. Yox, güldülər. Yığışıb kişilər gedir, onu orada basıb döyə Tolik zəni. Yox, güldülər sadəcə. Siz necədir? Mənə geridən gələn sözlərin marağı o qədər önəmli deyil. Xoşbəxtsən bugün? Bəli. Nədə xoşbəxtçiliyi görürsən? Ona görə ki, yaxşı dostlarım var. Yaxşı aləm var. Ondan sonra kimsədən asılı deyiləm. Kiminsə yalan borcum yoxdur, kiminsə pul borcum yoxdur. Kimdənsə heç bir asılacağım yoxdur. Ona görə bugün xoşbəxtəm. Allah təala hər birimizə xoşbəxtçilik nəsib etsin. Amin inşallah. Amma məncə xoşbəxtçilik varda dövlətdə deyir. Məncə də. Xoşbəxtçilik insan ürəyindəki huzurdadır. Bəli. Valla insanlar var ki, milyonla pulları var, amma Allah onlara elə bir dərd verib ki, o milyonlarla pul, onların gəzməkləri, dünyanı görməkləri, o xoşbəxtçilik, o dərdi unutturmur onlara. Ona görə də Allah xalqımıza heç çox böyük dərdlər verməsin, fəlakətlər verməsin. O gün bir kinoya baxdım ki, Amerikada biri görsünüz, o Florida satdı, su gəlir, basır oranı. Səhərə qədər yata bildi. O da evlər 2-3 milyon dollardan başlayır. Sel aparır o evləri, insanların var dövləti bir gün içində gedir. Allah bizi elə şeylərdən qorusun. Buyursun, onda növbəti qonağımız ama buradadır. Sevilən o da atası ki, söz ustadıdır və doğrudan da Namik mənanın öz yeri var Azərbaycanda və sevilir. Mən Namik mənanı salamlayıram burada, oğlundan qabaq oyna illərlə də dostluq edirəm. Allah təala o hər kəsə öz bildiyi hörməti verib. Çünki insan gəri o yerimi bilirsən, sözü var, onu biləsən gəri. Müğənilər var, bəzən görürəm ki, dövlət yol polisində deyil ki, ya da ki, kiməsə deyir ki, toydu, bilirsən mən kiməm. Ay Allah, o Allah, peyğəmbərlərimiz heç vaxt elə söz deməyiblər ki, biz kimiyi də bilirsiniz də, yəni, peyğəmbərlərimizdən biri olub, o Allah onun peyğəmbərliyini göstərmək üçün dənizi ayırıb, suyu ayırıb, adı nədir deyin, deyil mi? Nuh peyğəmbər. Musa peyğəmbər. Yəni, onlar sadə olublar, insanlarla bir yerdə olub. Siz Allahın verdiyi sizə səsdə, özünüzü, onu da Allah verib, sizə sahibinizdən alar onu. Yəni, televizyada bütün günü görünməyin, özünüzü böyük bir adam hesab etməyin. Yəni ki, ya da Allah sizə bir naliyyət veribsə, seçilmişlərdən olmasınızsa, elə bilməyin ki, elə bu seçilmişlik axıracan gedəcək. Vaxtı ikən bəzi müğənilər də bəyənmirdilər bugün, amma onlar onları bəyənməyənlərin qat-qat üstündədirlər. Buyursun, gənc dostumuz, o da öz sevən əhatəsi var və bugün də növbəti dəqiqələrimizdə ekskluziv klipi olacaq. Hələ ki, amma öz mahnıları ilə gəlsin Namik Məna Əliyev. Xoş gəlib Məna, səfa gətirib. Xoş gəlmişsən Məna. Salamlayıram, çox sağ olun, var olasınız sizi və bizi izləyən hər bir kəsi. Mahnıların sözlərini də özün yazırsan, musiqisində. Bəli. Bəzən düşünmürsən ki, mahnılar bir-birini, bir qələmdən yəni çıxanda adamın hərdən birdən Instagramda bəzi müğənilər başqa səhifələr açırlar və başlayırlar kimizə təhqir eləməyə. İnanın ki, o xəttdən tanır. Mən niyə görə başqa səhifəyə girib yazmıram pis söz? Çünki mən nöqtə virgül səhif yazıram deyə. O dəqiqə bilinir ki, bu mənəm. Ona görə mən yazan deyil, öz səhifəmdən yazıram ki, onsuz da yazacam da, ürəyim patlayacaq. Başqa səhif açsam, ora nöqtə qoya bilməyəcəm. Xəttdən tanımaq olur, baxmayaraq ki, burada klaviaturadır. Düşünmürsən ki, başqa adamların da sözlərinə müraciət etməlisin. Çünki insanın beyni nə qədər özü yazar, özü, yəni primitiv olur sonra bu mahnılar. Başqa adamın yazdıqlarına müraciət etmərəm, çünki mən oxuduqlarımı yaşayıb oxuyuram. Yəni, oxuduqlarım, musiqinin hər bir sözləri özümə məxsusdur. Belə özümə məxsusdur yazmam, o heç. Amma həyat tərzimə, həyatıma məxsus olduğuna görə elə düşünürəm ki, öz isimdən gələnləri oxusam. Çox sağ olun. Yaxşıdır, hər şey orada. Deməli, bax, Səbinəm, sən bir mahnı oxudun,
necəsən də? Sözlər orada necə idi? Necəsən? Necəsən? Məsəl üçün, mahnılar var da, Şəbnəm Tozda oxuyub xəstəyəm, nə bilim, Röy oxudu ki, məsəl üçün, ən son mənə sevmək çox yaraşır. Bunlar primitiv sözlərdir, yəni gündə istifadə etdiyimiz sözlərdir. İçmai sözlərdir və zamanda işlərlər, ay sağ ol. Niyə bugün bu sözlərdən istifadə? Əslində, məsəl üçün, kimin belə sevgilisi var? Əslində, oğlan qız həmişə deyir də, məsəl üçün, öz deyilərində deyir ki, kimin belə sevgilisi var? O, bəzən Lordini maska deyir, mənim yandıq, fəxr edirlər ki, qız bəziləri ya, yaxşılarından uzaq deyirlər bu sözü. Yəni, sən düşünürsün ki, bu sözlərdən ona görə istifadə olunur ki, xalqın dilinə tez düşsün, ki, əzbər olsun, yoxsa... Yox, elə odur, başqa səbəb yoxdur. İndi bir 10-dən 15 dənə mahnı götürsək, statistika ilə, yəni özümüz üstünə düşsək, gəlin bunu yoxlayaq, görək hansının dinləyicisi çoxdur və nəyə görə. Rəy deyilən bir şey vardır, hər hər bir fikrin bildirirdi. Orada görəcəyik ki, əksər İctimai dildə, öz aramızda olan sözlər, məsəl üçün, nə bilim, evdə, kuknada, nə bilim, dostlarımız arasında haradasa, ən çox işlənən sözlər, onlar daha çox, yəni xalqa yaxın gəlir. Xalq, elə bil, belə deyir, bu bizim asan yolumuzdur. Bəsləyirdim, ölərəm sənsiz, o öz dilimizdən çıxan söz, ya bayaq düzəmir, ya kimin belə sevgilisi var? Kimisə tərifləyəndə, kimisə göstərəndə. Niyə, bundan qabaq röyə səninlə mi oxuyub? Oxusun da. Sənə görə oxuyub. İnsan sənə görə deyə, sevgilisini ki, sənə görə. Məsəl üçün, Kazımcan oxudu ki, dağıdaram, sənə görə bu dünyanı dağıdaram. O, biraz lap abartıcı. Agresiv, yəni biraz agresiv oldu. Amma biz gedik 10 il bundan qabağa. Allah rəhmət eləsin, Azərbaycanın xalq artisti, Şərəf və Şöhrət Ordeni İlhamə xanım Quliyeva Rəşad İlyasovdan mahnı oxumuşdu. Yaşın nə fərqi var ki, sosial məqam idi. Əslində, bugün də bu var ki, yaşda balaca olan insanlarla görüşənlər var, ailə quranlar var. Bugünləri xanımlar var ki, onlar özündən 10 yaş cavanla görüşürlər. Bəylər var ki, özlərinin bəy deyəndə ki, daydaylar var ki, 60-70 yaşı var, 35 yaşında, 20 yaşında qızla görüşürlər. Bu sevgidir, bu pul sevgisidir. Yəni, onların arasında heç bir ülvi sevgi olabilməz. Orada yaşın nə fərqi var ki, sözü var. Amma İlhamə xanım bunu oxuyanda YouTube sadə yox idi. Mən düşünmürəm ki, İlhamə xanımla Rəşad İlyasov, onu oxuyan, yəni ondan qabaq o fikir yox idi, belə bir şey yoxdur. Ondan qabaq da var idi. Sadəcə olaraq onlar o sözü gündəmə gətirdilər musiqi ilə və səlam. Ondan sonra insanlarla cəsarət doldurdular, özündən balacasını sevdilər. Hə, Səbinə? Bəli. Yaşın sevgiyə bir aidiyyəti var? Yox. Amma bu doğrudur mu ki, 60 yaşında kişi 20 yaşında qızla? O doğru deyil əlbəttə ki, amma bir 10 yaş ola bilər, 5 yaş ola bilər məsələ. Xanımlar 10 yaş böyük olsa, o yenə də ki, olar. Amma daha 20 yaş, 30 yaşda ağ elində. Telefon xəttində tamaşaçımız var, Bibi xanım, düz dedim. Hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir. Xoş deyirəm belə adları, deyim niyə? Mənim nənəmin adı nənə bacı idi. Bakılılarda bilirsiniz də. Qızılgül nənəmin, atamın nənəsinin adı idi. Nənəmin adı nənəbacı idi. Babamın adı Tarıx idi, qardaşının adı Şarıx idi. Ona görə də Bakılılarda belə adlar olur. Hər vaxtınız xeyr olsun. Ay can. Eşdirəm sizi, Bibi xanım xanım. Sabahınız xeyr. Hər vaxtınız xeyr. Sabahınız xeyr, bu gün nənəmin adı günüdür. Aha. 13 yaşı olur. Adı nədir? Sahibə Qadaşova, Hikmət qızı. Sahibə. Sahibə. Aha, Qadaşova. Nənəsinin adından, əmisinin adından, dayısının adından. Sahibə yanınızdadır? Bəli, yanındadır. İndirəsən gedəcək ola evlərinə. Olar ki, telefonu verərsiniz ona. Alo. Salam, sahibə. Salam. Necəsən? Yaxşı. Sənə ad günümü təbrik edirəm. Sənə can sağlığı, uzun ömür. Bax, böyüyəsən, nənənin, papanın, əmilərivin, babalarivin, fəxri olasan inşallah, ailə məktəbə daxil olasan inşallah, həyatda nə arzun varsa çin olsun. Nə olmaq istəyirsən böyüyəndə inşallah? Hərbiçi. Hərbiçi? Bravo. Can, inşallah, Allah təala səni qorusun, elə ürəyində nə qədər arzuların varsa çin olsun. Bir daha təbrik edirik. Bir dənə oxuyun orada mikrofonu götür, düzəltmə. Hacı Nuranın kitayski variantı, buyur. Ah günün, şah günün, mübarəkdi mübarək. Yah günün, şah günün, mübarəkdi mübarək. Biz reklamlara bağlanaq, reklamlardan sonra burada olacaq.
mən yaxşı olmağa çalışıram, çox sağ ol. Bayaq Elnura xanımdan danışdım. Elnura xanım gəlmişdi Xəzərə. Təsə həkimlərin işi doğrudan da pisdir. Yatan yerdə də oyada bilərlər onlar. Gəlib Xəzərin qapısına çatıb, xəstə təcili doğuş olmalıymış. Qayıdıb təzədən ora və inşallah ki, sağ salamat olub. Buyursun, elə bizim VIP konu rəhbəri, mənim sevdiyim həkimlərdən biri olan. Çünki onun sayəsində mən də savab qazanıram, vasitəçi oluram və bugünlərdə bir şad xəbərimiz olacaq. İnşallah xanım da gəlib bura. Təsəvvür, 19 ildir ana ola bilmirdi. Bizim verilişimizdə 3 ay bundan qabaq bir seçim elədi. Dedik, gün ərzində bizə zəng vursunlar. 20 nəfərdən çox zəng olmuşdu. Olanın içindən ən çox ana ola bilməyən, yəni 10 il, 15 il, 20 il, 19 il ana olmayanı seçdim mən. Və Elnura xanım ona təmənnasız süni mayalanma elədi və hal-hazırda 2 aylıq bətnində uşağı var. Qurban ol Allahın böyüklüyünə. 19 il səbr eləyəndən sonra Allah o ailəni sevindirdi. Amma bu kampaniya daha yoxdur. Yəni buna görə Xəzərin qabağına gəlməyin. Yəni bu kampaniya bir dəfə olur. Çünki bu çox bahalı bir, necə istəyim, prosedurdur. Çox bahadır. Yəni bu 1000 manatlı ölkə deyəsən ki, hamıya eləmək olar. Onu da çatdırmarıq. Buyursun Elnura xanım, Mustafayeva xoş gəlib, səfa gətirib. Həkim nə qəşəngdir, ay Allah, sanki bir mələkdir, ay Allah. Həkim nə qəşəngdir, ay Allah, sanki bir mələkdir, ay Allah. Doktor Cəlalətin doktoru gözündə iraq. Necə həkim nə qəşəngdir, ay Allah. Həkim doğrudan da. Deyirəm ki, həkimin üzündə nur var. Bax, düz demirəmmi? Həkim var, cəllada oxşuyur, qadın da olsa da qorxur o yanına getsin də. Amma həkimdir, amma adam qorxur. Amma Elnura xanım, necəsiz? Nə oldu indi, əməliyyatdan qayıtdınız? Bəli, bəli. Oldu uşaq? Oldu, çox şükürlər. Bir dənə, iki dənə? Bir. Oğlan qız, neçə kilo? Kilosunu öyrənmədən qaçdım mən bura. Necə oldu ki, sancıları ilə bugün tutdu? Normal vaxtı, doğuş vaxtı oldu. Yox, təcili idi. Təcili olduğu zaman... Həyəcan keçirdim. Yox, həyəcan bura çatmaq üçün keçirdik də ki, sizə söz verim. O xanım bura gəlməli idi? Yox, yox. Qadın mı həyəcan keçirdi? Yox, ya bu həyəcanla əlaqəsi yoxdur ki, bu Allahın qismətindən başqa bir şey deyil. Doğumu kesinliklə Allahdan başqa heç kimsə bilməz. Doğumun zamanını yəni bilmək mümkün deyil. Təxmini zamanı ancaq həkimlər bilir. Amma nə zaman gələcəyini, gecə mi, səhər mi, gündüz mü, heç kəs bilməz. Elnura xanım, bugün statistikada neçə min ailə var ki, süni mayalanma nəticəsində evlad sahibi olub? Yəni, Azərbaycanda süni mayalanmaya icazə qanunla, icazə verilənlər? Yəni, minlərcə insan əlbəttə ki, olub 2002-ci ildən bəri Azərbaycanda artıq bu üsul var. Bizdən öncəki həkimlərimiz də var ki, onlar da süni mayalanma geniş şəkildə ediblər. Biz 8 ildir bu işlə məşğuluq, amma minlərcə var yəni. Azərbaycanda, Azərbaycandan xaricdə hətta, yəni 2002-dən öncə insanlar xaricə müraciət edərdilər, bizim insanımız. Amma 2002-dən bəri artıq Azərbaycanda bu mövcuddur. Yəni düşündükdə əlbəttə minlərdən, yəni minlərcələrdən, on minlərcə olabilir. Əslində, mən bir gün Aydına bu sualı niyə verim? Sən biraz da dinlə də məşğulsan, çünki Allah təala imanı kamil eləsin inşallah. Dində süni mayalanma günah sayılmır. Çünki bu atanın, ananın bətnindən, onların bətnindən götürülən elementlər, yəni ki, o məhlullarla dünyaya uşaq gəlir. Bu günah sayılmır da bildiyimə görə. Valla məlumatım yoxdur, ona görə suram istəyirəm. Amma Quranda belə şey yoxdur axı ki, süni mayalanma olmaz, uşaq. Hətta deyirlər, evladı olmayan bacı əgər özü dünyaya uşaq gətirib verirsə, bu özü də hətta bacı doğa bilər, verə bilər, məsəl üçün öz batısına düzdür. Yox, sadəcə, mənim məlumatım yoxdur. Amma elə şeylər var ki, Tolkien edirəm, biz elə bil həmişə hər şeyin asan tərəfini, filan şey Quranda yoxdur. Qardaş, kişilər 40 il, 50 il, 60 il bir ömür verirlər bir ayəni açılmaq üçün. Biz otururuq, deyirək, sənə həqiqət lazımdır, yoxsa öz istədiyin şey eşitmək istəyən sən orada. Yümə həqiqət eşitmək istəyirəm. Sənə indi lazım olan həqiqət məndə yoxdur. Ha, yoxdur, bilmirsən bunu. Amma mən doğrudan da bir dəfə bir ilahiyyəti dəvət eləmək istəyərəm. Çünki Elnura xanım da bu təklifi mənə verdi. Çünki bəzi ailələr düşünürlər ki, əslində bu biraz bizim bölgələrimizdə bəziləri var ki, bilmirlər ki, süni mayalanma nədir. Bəzi kişilər deyir, ailə süni mayalanma. Amma Səbinə, məna, inan ki, qardaş öz bacısını gətirib ki, mənim bacımdır, yoldaşı gələ bilmirdi, utanır. Yoldaşı yadırıza deyil, Nura xanım, o xəstəmiz. Ki, mən istəyirəm, bacımın evladı olsun, buna kömək edin. Yəni, insanlar biraz dünyaya göz baxışı açı olsun. Çünki bugün hər şeyi qadınların üstünə atmayaq ki, əgər uşaq olmursa, bu qadında da günah. Bir get, bir kişi də yoxlansın, görsün, bəlkə onda da günah. Nura xanım, bu günləri ən çox sizə gələnlərdə problem xanımlarda olur, yoxsa bəylərdə? Yəni, yarı-yarıdır.
Amma belə normal olaraq, yəni statistik, yəni bütün dünya üzrə statistik olaraq 100% götürsək, 100 cütlük götürsək sonsuzluğun əziyyət çəkən, bunun 40-ında kişi faktorudur, 40-ında qadın faktorudur, 20-sində isə səbəbsiz sonsuzluqdur. Yəni hər ikisi də əslində hər şey normal görsənir, amma ortaqda bir hamiləlik və uşaq yoxdur. Elə səbəbsiz sonsuzluqları necə deyirsiniz pasiyentlərimizə ki, bu alın bilmirik. Çox maraqlı şəkildə bəli, uzun illər Azərbaycanda bunu pasiyentə deyə bilmirdilər həkimlər. Çünki pasiyentlər məntiqi olaraq deyirdilər ki, yəni həkim necə ola bilər bilməsin? Yəni həkim hər şeyi bilməsə mümkün bir şey deyil. Bugünkü gündə elmə məlum olan səbəblər var. Yəni bütün sahələrdə, tibbi sahədə deyil, elmə məlum olmayan səbəblər var. Əlbəttə ki, hər şeyin bu dünyada mütləq şəkildə bir səbəbi vardır. Amma hər şeyin məntiqi izahı hələ bəlli deyil. Bu da o şəkildə olan problemlərdəndir. Yəni tibbi məlum olan problemlər hamısı yəni problem kimi görünmür, hər şey normal görsənir, amma ortalıqda bir nəticə yoxdur, hamiləlik yoxdur. Əlbəttə bunu artıq bizim insanımız çox normal şəkildə də qəbul edirlər və deyirlər ki, ha bizdə səbəbsiz. Hətta mənə gələn son 2 ildə gələn insanlar özləri bilə öz diaqnozunu qoyurlar ki, bizdə səbəbsiz sonsuzluqdur. Bu məni sevindirir. Çünki artıq həkimlərimiz də başlayıb səbəbsiz sonsuzluqdur sizdə deməyə. Birazdan Elmira xanımın 19 ildir evlat həsrəti yaşayan sujet var bizdə. O çünki orada o köçürmə prosedurunu da biz çəkmişdik, yəni efirə transfer prosedurunu və xanım özü də burdadır. Şükür Allaha bu gün bax cümə günündə deyirəm ki, nə yaxşı ki mənim Xəzərimin rəhbərliyi məni bu verilişdə görüb elib və mən nə yaxşı ki öz ağlıma Allah saldı ki, Elmira xanıma dedim ki, Elmira xanım gəlin verilişdə olan vaxtı xanımlardan kim problemi varsa 20 nəfər, 30 nəfər zəng vursun, nömrələrini alaq, sonra sizin yanımıza gəlsinlər və onların içindən ən çox uşaq həsrəti yaşayanları seçir və şükür Allahın böyüklüyünə ki, bugün xanımın bətnində 2 aylıq evladı var. Yəni, o elə bir ki, o verilişə baxmasaydı bugün bizim verilişə, o bura zəng vurmasaydı, Elnura xanımın yanına gedməsəydi, fasitəçi olmaq özü də böyük bir şeydir. Ona görə Allah hər şeyə qadirdir və hər şey öz zamanında olsa, heç vaxt heç nəyi qabaqcına istəməyin. Mənə, bayaq bax sözlərdən danışdıq. İndi aydın belə bir, indi sən aydından yaşda da balacaqsın. O biraz elə yaş dövründədir ki, o deyir, mən kiminsə xətrinə deyməyə çəkinirəm də. Sən özün, öz pakaliniyonuna, yəni gənclərə deyirsənmi ki, sözlərdə, məsəl üçün də ki, bu söz məncə lazım döyür, bu söz biraz etik söz döyür. Yəni, bugün kiminsə qızına ceyran demək olmaz, onlara jüquliyə otuzdurub, nabrana aparmaq olmaz, zırranmaq, hallanmaq olmaz. Yəni, bu sözə bizim analarımız da evdə qulaq asırlar. Yəni, düzdür, bizim efirlərimizə belə müğənnilər çıxmırlar. Amma düzdür, bəzən toylarda oxuyurlar, oğlan bu ceyranı hardan almışsan? O oğlan da bir dəfə bir müğənniyə çıxıb desə ki, ay qardaş, mən həyat yoldaşı almışam, mən bazardan ceyran almam. Yəni, bu düzdür, mahnı deyirlər, xalq mahnısıdır, gözəlliyə bənzədirlər də ceyranı. Amma buna da bir, 2 gün bundan qabaq balıqlar mənimdir ki, Şövkət xanım mahnının sözündə dəyişiklik eləmişdi. Biz buna görə o vaxt Rusiya, Rus Sovetlər Birliyi vaxtı Moskvaya zəng vurub, şairdən icazə aldıq ki, dayı Şövkət xanım da bu bir sözü dəyişib də özü bildiyi kimi eləyib o sözü. Yəni, onlar dedi, ona onlar. Yəni, bugün amma bir də görürsən ki, elə xalq mahnımızı ürəyi toydan incəsdir, elə oxuyur, yalandan bir söz qatır ona. Ümumiyyətlə, dediyiz, sualı verdiniz, elə cavabını demək olar ki, dediniz. Yox, cavabını səndən istəyirəm, mən bilirəm o cavabını. Mən cavabım elə sizindən, elə dediyinizdən eynidir. Birinci, ümumiyyətlə, iş görəndə evdəkilər fikirləşmək lazımdır. Çünki mən hər zaman elə dostlarla söhbət edəndə də sənət yoldaşlarımızdan deyirəm ki, tutaq ki, ailəmizdən bir kimsə yaxınımız, ya fərqi yoxdur, kişiyə qadın. Avtobusla harasa gedir və sənin orada mahnın gedir. O bayaq vurğuladığınız kimi o bayağı sözlərlə oxuyursunuz və onlar da eşidir. Necə təsir edirsə və ətrafda olan 5-6 nəfərdə fikir bildirsə, təbii ki, pis fikir bildirəcək. Yəni, Elnura xanım, bax, siz bu camiyadan tam ayrı insansınız, amma tanınırsınız, yolda gedəndə sizi tanıyırlar. Bu radiolarda bəzən, ha, düzdür, bizim radioda belə mahnılar gedmir, amma bu günləri avtobuslarda, ictimai yerdə, düzdür, indi siz müməssüzdə, o minənlərimiz var, analarımız, bacılarımız, atalarımız gedirlər. Bəzi mahnılar var ki, bunlar ibrət amiz mahnılar deyil. Bunlar insanları qıcıqlandıran mahnılar. Amma bunlar da trend olur və bunu TikTokda cavan qızlarımız oğlan səsləri ilə o qədər bəh-bəhlə bunu ifa edirlər. Başa düşmürlər ki, bu qızın anam olsun, bacım olsun, mən heç kimin şəxsiyyətlə sabah qapısı döyüləcək, elçi gələcək. Və bir gün onun nişanlısı bu videosunu göndərəcək ki, bu qızı almışsan, sən bu fırlanın başına, dumanlıyam, nə bilim, neyini. Yəni, bunu niyə düşünmürlər, Elnura xanım? Yəni, gənclərimiz, mən istəyirəm, siz də buna bir qarışırsınız ki, niyə bunu düşünmürlər?
Yani belə deyim de, psikiyatriyada bir anlayış var. Ne kadar anormal görünen bir şey olsa da, anlayış olsa da, eğer norma o kabul olunur ki, 50%'den çok insan onu kabul edir. Yani 50%'den çok insan onu kabul edirse, o artık norma kimi kabul olunur. Yarıdan çok, eğer norma kimi onu kabul edirse. Elbette ki, yani bu biraz, ben hemşe dediğim şeydi, gençlerde az kitap okuma var bizde. 90-cı illərdən bəri gəlir. Mən Türkiyədə bir kitabla qarşılaşdım. Çox gözəl bir Azərbaycana haqqında bir abzas həsr etmişdilər. 90-cı illərdən Türkiyədə bir yazar gəlir Azərbaycana və havalanından bir taksiyə minir və taksi şoförünə görür ki, taksi şoförü oturub gözləyəndə kitab oxuyur və deyir ki, nə yaxsı bəs sizdə şoförlər belə kitab oxuyurlar? Deyir, hə, bizi belə eğitiblər, belə öyrədiblər və bizdə hətta qızlar bilə cehizdə bir sandıq özlərindən kitab götürürlər. Amma o artıq 90-larda qalıb, çox təəssüf olsun ki, bugünkü gündə kitab oxuma azaldığı üçün məncə. Mən Türkiyədən hər cayı siriyalı gedirdə, bilirsiniz. Ondan 4 dənə aldım, yox 6 dənə. Birinci hissəsin və ikinci hissəsin. Instagramda qoydum ki, ona hədiyə verəcəyəm. Bəzilər onu helə-belə istədilər mənə, hələ indiyəcəm verməmişəm. Onu əsas oxumaq istəyib, pulu olub ala bilməyənlərə vermək istəyirəm ki, mənə elə gəlir ki, bugün Instagramda nə keçirdirlər o hədiyə alırları? Giveaway keçirdəndə, giveaway-də əybi yoxdur, 10 manatdır Azərbaycanda kitablar. Bir 100 manatın verin, 10 dənə kitab alın. Valla o kitab üçün də nə qədər adam yazdı ora mənə. Şərh ki, istəyirəm bu kitabı. Bəzi cavanlarımızın imkanı yoxdur kitabı alsınlar, oxusunlar. Amma bəzi müğənnilərimiz var, yalandan biznes klasda otururlar. Kitabın birinci vərəqini açırlar və yatırlar bütün samarətim. Güya bunlar elitlidir. Kitabla gəzmək elitli sayılır. Əslində, sovet vaxtında kitab oxuyurdular. Düzdür, mən deməyim ki, mən kitab oxuyuram, yalan deyərəm. Amma lazımdır oxumaq, maariflənmək lazımdır. Əsas da ki, elə mənim özümədir. Aydın, bugün axırıcı dəfə haçan kitab oxumusan? Mən hər axşam oxuyuram. Nə kitab oxumusan, babu, dünən? Əsasən, klasik qəzəllər. Füzulidən, Seydəzimdən, son biraz modern şairlərdən, İlqar Fəhmidən. Mən deyə bilməyəcəyim, sponsorlar. İlqar Fəhmidən oxumuşam. Yəni, bilirsiniz, kitabla dost olmaq lazım deyə. Hərdən bəzən olur ki, adam ürəyini boşaltmaq istəyir, ən yaxın dostu ilə də belə danışmaq istəmir. Görürsən, bir-iki vərək. Həm də kitab sənin öz ixtiyarında olan bir şeydir. İstədiyin yeri söhbəti kəsə bilirsən, istədiyin yeri davam edə bilirsən. Yəni, belə. Bir də haşədən biraz çıxın. O bayaq xanım bax, Müsəlcan xanım. Mahnı oxudur, gözəl. Orada sözlər necə idi? Biz mənayla ilə birbirimizə baxdıq. Necə idi sözlər? Necə sən yerinə qədər necə idi orada? Necə sən nə var, nə yox idi, nə qədər? Bax, ünsiyyətdir, düzdür. Yəni, ictimai ünsiyyətdir. O mahnını deyimdə necə biz fikirləşmişik? Mən Vüsal İbrahimova buradan salamlayıram və təşəkkür edirəm mahnı üçün. Mənim gözümün önündə olan bir hadisə canlandı. İllər öncə sevgi, məsələ, 30 il öncə... Tarixi var mahnı. Tarixi var. 30 il öncə sevgili olublar və sonra qarşılaşıblar, hərəsinin öz ailəsi var. Amma qəlbdə eyni sevgi, qəlbdə eyni o, necə deyim, o hisslər... təzədir. Yəni o suşət fərqli olaraq o bir axşam taksidə, mən başqa sualım başqa idi. Aynən, mən dedim ki, üzr istəyirəm, mən onu dedim ki, təsəvvür elə, Vüsal, o insanı gördün, nə deyə bilərsən məsələ? Onu əlbəttə gitsindən keçənləri mənə yaz, amma onu görəndə nə deyə bilərsən? Yox, məsəl üçün adam var, susar, hissə deyə. Salın fikirlidir. Yox, təbii, yox. Məsəl üçün onu aydına sual versəydi. Mən tam başqa idiyəm. Yəni başqasına sual versə yazarla işim yox. Hər kim yazıb, Allah qələminə bərəkət versin, Allah elmini min eləsin. Təşəkkür edirəm. İşim onda yox. Mən onun tərəfindəyəm ki, söz biraz estetikadır. Salam necəsən, nə var, nə yox, gözəl. Mən istəmirəm ki, bundan o yana artıq musiqilərdə olsun ki, salam necəsən, nə var, nə yox, evdəkilər necədir, uşaqlar necədir. Ucə musiqi ora gedir, elə sözlər. Var usta, elə də var. Ora qədər əladır. Yəni, necəsən... Bizim dostumuzu uzun vüqar familiyası nədir? Muradova. Mahnı oxumuşdu, qıdı-qıdı-qıdı-qıdığım gəlir, qıdığım gəlir. Mən o bildim, mən verilişi çəkəndə bildim. Qıdı-qıdı-qıdığım gəlir mahnı oxumuşdu da, qıdığım gəlir, qıdığım gəlir. Dedim ki, eşitmişəm, hə, Vüqar oxuyub onu. Valla, mənim verilişimə bağda çəkildi, Vüqar Muradov. Mənim verilişimə çəkildi, mən bilmirdim, ha, oxuyub o mahnı. Dedim, bir mahnı var, qıdı-qıdı-qıdığım, deyir, o mən oxumuşum. Dedim, qardaş, bu nə? Deyir, bu da yalnızca qıdıqdan danışır. Yəni, mahnı o qədər bəst olub ki, birisindən oxuyacaq ki, başında bit var, bitti baş, ay bitti baş. Yəni, əslində bu... O yaxşıdır, elə yaxşıdır. Çox,
Çox şey deyir, aydın. Biz gülürük, amma fakt odur ki, ora gedirik. Faciədən. Fakt olar. Bilirsiniz necə deyir? Mən bayaq... Tək Vüqarın mahnısı yox, ha, belə mahnılar faciədən. Mən bab, o dediyiniz o Vüqarı mən eşitməm. İndi sizdən gəlir maraqlanacaq. Yox, mahnını YouTube-da qoyun, görün, var. Elbə ki, məni qınamayın, o qədər oxunub ki, mahnılar, hər şey. Bəs, yəni mahnı babıdır. Yəni mahnı budur və bu mahnı da bir ara... Mən deyim də, burada elə bunu yazanın da, əsasını da oxuyan da fikir oldu ki, partlatsın. Yəni bu dəqiqə 90%. Yox, ümumiyyətlə deyilmək fikir oydu. Toya gedirsən. Yox, onsuz da yazanların, bu dəqiqə oxuyanların, necə sənin var, nə yox sözünü deyənlərin. Yox, Səminə onu bir dəqiqə. Bu mahnı necəsən ki? Yox, yox, Səminə xanımı demək. Ümumiyyətlə, deyilsə bayaq... Bu mahnımı bəyəndin sənin sözlərini. Amma aranjmanın, ritmin bəyəndim. Orta. Amma bir dənə bir söz deyim. Mən sizin atavıza çox böyük hörmətim var, onu çox istəyirəm. Eşitmişəm sənin haqqında da. Çox eşitmişəm ki, məna var, məna var. Amma inan mənim səmiyyətmə ki, mən dinləməmişəm sizi. Bilmirəm, nədən irəli gəlib, amma indən sonra çalışacağım ki, dinləyim sizi. Amma ki, belə bir söz deyim. Mənə maraqlı olan nədir? Kütülə sevsin mahnını. Ona görə də mən bir dənə sözləyim. Onu üzüstəm, onu demək istəyirəm ki, müğənnilər müraciət edir yazanlara, mən onlara, yəni ki, o yazanlara... İndi sən mahnının sözlərini bəyənməməkdir, Vüsal mahnını... Yox, mən Vüsal qardaşıma böyük hörmətim var, mən Vüsalı tanıyanda siz bəlkə də tanımırdınız. Bir dənə bir söz deyir, sözlərə bax, söhbət edirdi. Özüm qədər Vüsala böyük hörmətim var. Bu kisə yoxşuyur. Mən bilsin nə demək istəyir, üzr istəyirəm aydın. Gözəl insansuz. Təşəkkür. Bu Selcandırsa, o demək deyir, mən onu və onun libasını və yaxud onun deyincə bəyənməyəm. Amma yəni ki, yenə deyirəm də, yəni mən yalan danışa bilmirəm. Yəni, çünki ola bilər ki, mən başqa yerdə başqa... Gəlin, burada bu söhbəti bağlayıq, Tolik. Mən təklif edirəm ki, mən təklif edirəm ki... Sponsorların vaxtıdır, buyur. Təklif edirəm ki, mənə bir dənə qəşə mahnı yazın. Və buradan deyirəm, yazın, mən oxuyum onu. İnşallah, mən bəyənim. Sizin bəyəndiyiniz olsun. Görək tamaşaçılar nə deyəcək? Yetərin qədər popülər müğənnilər oxuyub. Hətta duetçi də Flora Kərimov ilə sən yazmışsan. Hətta xalq artisti Flora Kərimov ilə bir yerdə ifa edib. Əslində, mən Flora xanımın adını verilişdə çəkməyə çox biraz tərəddüd edirəm. İstəmirəm adını çəkim. Çünki adını çəkəndə pis tərəfə gözür. Tolik, bəşə, mənim də arzumdur. Elə momenti deyirəm. Əslində, adını çəkim. Çünki ona başqa şeylər çatdırılır mənim haqqımda. Və o çıxır müsahibə verəndə mənim haqqımda pis fikirlər də olur. Amma mən bunu deməliydim, çünki haqqımı yerdə qoya bilmərəm. Mən sponsorlardan deməliyəm bugün. Mən sponsorlardan çox üzr istəyirəm. Mən çox xəstəyəm, halsızam, bilmirəm niyə. Mən Allah haqqıma danışıram, amma halım yoxdur indi. Bugün onlar qısa iki dəfə sponsorlarım məndən üzrlə hesab eləsinlər. Özüm deməyim, çünki desəm təngi nəfəs olacaq. Buyur, Azad, ver. Verişimizin baş sponsoru Femina'ya təşəkkürümü bildirirəm ki, 20 ildir bizi iləndir və hər il Avropa Asiya ölkələrində keçirilən sərgilərdən ekskluziv malları gətirir, xanımlarımızın ixtiyarına verir, bəylərimiz də bilsinlər ki, Femina'da onlar üçün də istədiyi xəz və dəri geyimləri var. Çünki Femina yaraşır hər bir xanıma. Mən Kratos'a təşəkkürümü bildirmək istəyirəm xüsusi sponsorumuza ki, Kratos bilirsiniz ki, ailəvi restoranda açılan gündən Bakıya gələn turistlərin və Bakı sakinlərinin ən sevilən ailəvi restorandır. Siz də ailənizlə bir yerdə gedib orada gözəl şam yeməyi yiyə bilərsiniz və ya da ki, yadda qalan günlərinizi ilə Kratos'da keçirdə bilərsiniz. Mən təşəkkürümü bilirəm Embavuda ki, indi al toydan sonra da kampaniyası davam edir, amma Embavud onunla kifayətlənməyərək yeni kampaniyasına da start verdi. Sentyabr ayının 30-una qədər davam edən bu kampaniyada nağd alışda yataq dəsti alana qonaq dəsti 40% endirimlə verilir. Yox, əgər qonaq meybili alacağınız yataq dəstinə aid deyilsə, onda 35% əcər endirim əldə edə biləcəksiniz. 126 ətraflı məlumatımız üçün zəng vurun. Qaracayı təşəkkürümü bildirirəm ki, bir nəfərlik yataq dəstə alına, bir iki nəfərlik yataq dəstə alına iki ədəd sintifon yastıq hədiyə edir və 600 manatlıq alış-veriş edənə iki nəfərlik yorğan da hədiyə edir. Çünki Qaraca paylaşacağımız çox şey var. Vipeko Elnura xanım Mustafayevəyə təşəkkürümü bildirirəm ki, illərlə də süni mayalanma üzrə uzmandır və peşəkar həkimdir. Sizin də ailənizdə belə bir problem varsa, mütləq də ki, Vipeko Elnura xanım Mustafayevə
Qarabəyə müraciət edin 055-617-2040. Mən patron tumlarına təşəkkürümü bildirirəm ki, 4C texnologiyası ilə hazırlanır. Qabığı duzlanmadan, ləpənin birbaşa özünün duzlanması ilə ərsəyə gələn dəniz duzu patron tumları. Fərəx xalçı isə sizin evinizin bütün mebillərini və xalçalarını, hətta pərdələrini gəlib evinizdə təmizləyəcək. Xalçaları bugün aparacaq, 2 gündən sonra təhvil verəcək və ən əsası odur ki, qiyməti də münasibdir və ən azı da ki, işlərindən də peşəkar komandasından da razı qalacaqsınız. 012-511-12-12. 8-ci, 9-cu sinifdə oxuyan şagirdlərin nəzərinə olsun ki, valideynləri işlə rahat olmasınlar. Yeni Şəfəq Tədris Mərkəzində peşəkar müəllimlər sizin yolunuzu gözləyir və siz də gedin orada dərslər keçin və inşallah siz də ən öndə gedən ali məktəblərə daxil olacaqsınız. Bilirsiniz ki, 4 filialımız var. Qaraqarayev filialı, Biləcəri filialı, Lökbətən filialı, Ələt filialı. Biləcəri filialı 012-409-1145, Lökbətən filialı 012-555-2760. Çox sağ olsun sponsorlarımız. Sevirəm sadəliyindən doğana sudəliyi Fərqinə varmadan etdikləri nazadəliyi Sadəcə mən sevirəm səndə olan sadəliyi Nə əlaqə səni bu sadəcələr üçün sevirəm Sevirəm mən səni xəlvət gecələr üçün sevirəm Kimsəsiz yer və qaranlıq küçələr üçün sevirəm Sevirəm sadəliyindən doğana sudəliyi Hər günə varmadan etdiklərin azadəliyi Cəlal dəvdəbəli mövzuları Dağ dəniz sözdə olur ciddiyə alma bunları Həsrətin ilə gözümdən süzülən sel suları Damla damla yığılan göl məkələr üçün sevirəm Damla damla yığılan göl məkələr üçün sevirəm Sevirəm mən səni xəlvət gecələr üçün sevirəm Kimsəsiz yer və qaranlıq küçələr üçün sevirəm Sevirəm sadəliyindən doğana sudəliyi Hər günə varmadan etdiklərin azadəliyi Dünya mənə bir zindandır Sənlə hər dərdi qəmi dəf eləmək asandır Xəstədi aşıq ona bir baxışın dərmandır Rəhm elə mən səni bu malicələr üçün sevirəm Rəhm elə mən səni bu malicələr üçün sevirəm Sevirəm mən səni xəlvət gecələr üçün sevirəm Kimsəsiz yer və qaranlıq küçələr üçün sevirəm Sevirəm sadəliyindən doğana sudəliyi Hər günə varmadan etdiklərin azadəliyi Sevirəm mən səni xəlvət gecələr üçün sevirəm Kimsəsiz yer və qaranlıq küçələr üçün sevirəm Sevirəm sadəliyindən doğana sudəliyi Hər günə varmadan etdiklərin azadəliyi Çox
gözəl, mən bəyəndim. Yeni mahnılar. Mən bir söz fikir bildirim. Yəni düz Aydın qardaşımızın sənəti də məndən üstündür, yaşı da məndən böyükdür. Nəyə demək istəyirəm? İki dənə sözü ol, bax deyir ki, Səbinə xanım ki, nə var, nə yox, nə desəm. O da yeni sözdür. Müalicələr sözdür, yeni sözdür Aydın qardaşımızdan. İkisi də təzə sözdür, yəni müasir sözdür. Baxır necə işlənir, necə istifadə olunur. Əhsən. Çox sağ ol. Siz olunur ki, sənətkar yazın. Var ol. Allah sənə var eləsin, qardaş. Sənin də ifalarının hamısı dillər əzbəri olmayıb, amma sənin bir mahnın var idi ki, mənim yadımda Zahir Baxşəliyev uşağı tapdı, gətirdi, balaca bir dostumuz idi. Sənin fanatındır. Yəni, hər müğənində olur, tək səndə deyil. Hətta bugün öndə gedən müğənilər var, Aygün xanım. Mən xanımı deyirəm, üzr istəyirəm, üzr istəyirəm. O, Aygün xanımı da böyür hürmətim var, sənətkala böyür hürmətim. Xanımı deyir ki, verir əsnasında, reklam əsnasında. Deyir, mən sənə mahnıva qulaq asmışam. Birinə. O da illər öncə. Yəni, indi son zamanlar... 5 dəqiqə qabatılan deyir ki, mən qulaq asmışam. Amma yox, yaddaşı, bax, mən biz kompüter deyirik. Yox, yox, mən bir söz deyirəm. Mən tanımayan insanlar var, 2 ildə bir qulaq asmışam. Yox, xanım mənə qulaq asmama söz deyil, mən onu demirəm. Ola bilər, xanım bəlkə mənə tanımayam. Amma bir vaxt mən deyim ki, Poli ki, mən tanıyıram. Bir vaxt deyirəm, tanımıram, amma tanıyıram özü. Deyirəm ki, yox, tanımıram. Yox, o sənə o mənada pis demədi, yox, yox. O sənə pis mənada demədi, tanışdığımız yoxdur. Mən xanım olsun, kişi olsun, fərqi yox. Mən benim Səbrəni benim 10 il bundan qabaq tanıyırdım, tanımadım ki. Mən sənə bir söz deyim. Mən benim Səbrəni tanıyırdım, mən onun bir mahnısı ilə tanımışam. Siz də soruşsaydı, deyəcəksiniz, tanımıram. Amma tanıya-tanıya deyir ki, qulaq asmamışam. Bir dənə bir söz deyim. Mən sizi tanıya-tanıya verilişdə sual versəm, mən deyim o kimdir. Bax, Namiq ilk burada efirə gələndə, yəni səhnəyə gələndə bir mahnı oxudu. Sadəcə heç yadımda qalan nə sözləri var idi, nə musiqisi mənə açmadı sözün açığı. Ona görə də bu mahnıları dinləmədiyim üçün də deyirəm, dinləmirəm. Bəli, mənanı çox istəyirəm. Atasına çox böyük hörmətim var, sənətkardır. Sözümü deyim. Mən bir şey xayiş edirəm, Səbinə. Amma bir mahnısını dinləmişəm illər öncə. Onu dedim ki, ah, mən bağışda dedim, bir dəfə dinləmişəm sizin mahnılarınızı. Amma indi dinləmirəm. Məna o uşaq deyir ki, 15 yaşı yoxdur ki, onun atasına görə hörmət qoysunlar. Mənanın bugün öz tanınan kütləsi var. Mən sənə həyat yoldaşımla dostam, olar bir söz deyim, mən sənə həyat yoldaşımla dostam, mən sənə hörmət özvə görə qoyuram. Bəli. Elnura xanımın həyat yoldaşı ilə bir yerə çörək kəsmişəm, Elnura xanıma hörmət özünə görə qoyuram, yoldaşına özünə görə. Məna 15 yaşı yoxdur ki, onun atasına görə hörmət qoyasın. O özünü təsdiqlənmiş, gənc ifaçıdır və onun sevən kütləsi var. Qəb edəyəyək, bugün, bax, ən böyük qlobal problem nədir? Bugün yaşda böyük olan müğənilər gənclərimizi belə edəyək, rencədə edirlər Türklər demişkən, gənclərin yolunu açın. Gənclərə dəstək olun. Dəstək ola bilmirsinizsə, onların səndən söhbət, bax, sən bugün ondan yaşlı da böyüksən və qabaqcadan doxunmuşsan, illərlə doxunursan, o səni tanımaya bilər, atası tanıyır. Sən onun sənətinə bugün dəyər ver. Xanımdan mən bir dəfə ananızı yadımdan... Toyda da olub, ala. Məclisdə olmuşum, xanım, mən çıxmışam oxumağa, ya xanım oxu, belə olub. Mən xəstəyə, Allah haqqı gücdən duram. Mən sizi bayaq düzdürürlardır, mən istəyirəm ki... Bir də, ay, incimə, mənə, sadəcə olaraq, mən indi belə deyəyim. Yox, Gəldik, çatdıq əsas maqama. Həyatda mənim üçün amil olan şeylər odur ki, insanları sevindirmək, onların sevincinə şərik olmaq və şükür Allahımıza ki, bu günləri biz yaxşı həkimlərimizin nəticəsi... Elnura xanım, gəlin bura. Burada onlar əyləşəsi xanımı yandı. Bugün Azərbaycan tibbində yaxşı həkimlər var, pis həkimlərimiz də var. Bunu boynuma alıram. Həkimlər var ki, bilmirəm, əməliyyat edəndə fikirləri ardadır. Evə kartoşka almaqda, yoxsa evə pomidor xiyar almaqda fikirləri qalır. Xəstəni əməliyyat edəndə, nə bilim, bıçaq qalır qarnında, nə bilim, qayçı qalır qarnında. Amma tibbimizin yaxşı gənc həkimləri var ki, hansılara ki, önəm vermək lazımdır. Bizim Xəzər kanalımız əvvəla, mən bu verilişin adından da deyə bilərəm, nə yaxşı ki, Türkiyənin sayılı seçili həkimləri bugün məni göstərən zəhmət olmasa. Mən ayağa duranda klubunu falanla göstərirsiniz, göstərir mənim. Nə yaxşı ki, Azərbaycana... Yox, onları göstərməyin. Məni göstərin, sonra onları göstərərsiniz. Məni klubunu göstərin də bu verilişdə. Mən monitora görə dövdürməyim, onu da düzəldin. Həbə belə. Azərbaycan tibbində yaxşı həkimlərimiz var, hansılar ki, Amerikada da fəaliyyət göstərirlər, İzraildə də fəaliyyət göstərirlər. Amma nə yaxşı ki, qardaş ölkə Türkiyənin, bugün Türkiyədə bilirsiniz ki, bayramdır. Bugün Türkiyədə 30 Avustos bayram günüdür və bu bayram münasibəti ilə bütün Türk xalqını, yəni
bütün dünyada yaşayan Türklere təbrik edirəm. Biz iki qardaş, iki devlet, bir millətik və nə yaxşı ki Türkiyənin devlet başçısı və Azərbaycanımızın, ölkəmizin devlet başçısı Tayyip Erdoğan'la Cənab Prezidentimiz İlham Əliyevin sıx qardaşlıq dostluqları var və bu bizə yenə də böyük stimul verir və Türkiyənin peşəkar bilən həkimləri Azərbaycanda fəaliyyət göstərir və Azərbaycan xalqına bütün klinikalarda, istər özəl, istər Azərbaycanda tibbi müəssisələrdə fəaliyyət göstərirlər və nə yaxşı ki, onlar bura gəldilər ki, bir çox həkimlərin əllərini çörəyə çatdırdılar, onları da öyrətdilər və onlar da bu günləri çörəyə qazanırlar. Elə bütün həkimlərə mən Türkiyədə yaşayıb və bura gələn həkimlərin də bayramını təbrik edirəm. Bayramınız mübarək olsun, birinci bunu demək istəyirdim. Elnurə xanım, gəlin bizim pasientimizdən danışaq. Sujet hazırdır. Patientin sujetinə baxaq, sonra da bu tarixçidə mən danışacağım. Televizyona baxırdı, o Tarix bəydi, orada danışdı 10 dəqiqədir, zəng eləmək üçün. Yoldaşım özümdə zəng elədi, axı bir fərd düşdük, Allah razı olsun, Xəzər TV şirkətinə. Neçə ildir ailəlisiniz? 19 ildir. Çox müalicə almışam, amma nəticəsi olmayıb. Sonra Xəzər TV-də Tarix bəyin verilişində Elnurə xanımı gördük, müraciət elədik və seçildik. Bir aydan yuxarıdır ki, müalicə alırıq. Müalicələriniz necə getdi, yəni necə qarşıladılar sizi burada? Əla, çox gözəl. Biz ondan haradaca ay yarımdır hazırlıq getdi. Ondan sonra biz müalicə, əsas müalicəyə başladıq. Bugünkü gündə hər şey artıq hazırdır. Biz son etapdayıq və bugünkü gündə artıq yerləşdirilmə aparılacaq. İnşallah 10 gündən sonra da cavabı alacaq. Tək pozitiv olsun. Bilirsiniz ki, bizim də həyəcanımız ondan ibarətdir. Süni mama 100%-lı bir işləm deyil, amma dünyada sonsuzluqla mübarizədə birinci yeri tutur. Bu mübarizədə üzümüz hər xəstədə ağ olsun istəyirik, amma hər birində pozitiv olmaya bilir. Göstəricilərimiz %65-70-lərdə deyən yaxşı halda və inşallah o %70-in içərisində daxil olsun Ülkər xanım və birlikdə sizinlə bərabər proqramdan bunu elan eləyək, hər kəs sevinsin. Bax belə, biz Elnurə xanımla verilişdə seçdik. Xanım özünü təqdim eləsin yenə də. Əvvəlası salam, hər kəs salamlayıram. Məcidova Ülkər. Üzr istəyirəm, neçə yaşınız var xanım? 47. 40? 47 yaşınız var. Allah sizə ömür versin. Neçə ildə ailə həyatı qurmuşsunuz? 19 ildir. 19 ildir və evladınız olmurdu. Yoldaşınızla heç aranızda buna görə illər ərzində davada bir dəfə mi dedim ki, məni belə xətrimizə dəydi mi? Xeyr, xeyr, yox. Heç vaxt? Yox. Başqa ailədə uşaqlar görəndə gəlib evdə tək olanda heç ağlamışsınız? Çox. Çox. Amma görürsünüz, Allah böyükdür. Bu günləri Allah sizi sevindirir. Bax, bu günləri Allah sizi sevməyən insanlar var ki, hansılar ki, sizə gülürdülər, bəlkə həm də qonşularınız mı olsun, kimsə, bəlkə həm də qonşularınız yaxşıdır, ya, üzr istəyirəm, mən səhvən deyərəm, qohumlarda ola bilsin kimsə. Heç olunmu ki, yoldaşınızı kimsə qızışdırdı ki, ayrılasın? Yox, eşitməmişim. Qaynanavız nə, sağdır? Yox, rəhmətə gedir. Allah rəhmət eləsin. Baldızınız var? Var, var. Hamısı sizə gözəl münasibət göstərirdi? Yaxşıdır. Hindi nə deyirlər bəs? Hindi də sevinirlər. Sevinirlər, bibi olacaqlar ona görə. Elnurə xanım, birinci dəfə, nə deyirlər, həkim dilini bilmirəm, mən loru dildiyim. İlk dəfə köçürmədən mi ana uşağa qaldı? İlk dəfədən. Bundan qabaq həkimlərə müraciət eləmişdiniz. Ad deməyin, heç bir həkimi pistəməyək, heç bir həkimi nömrə qoymayaq. Pistəmirəm, çox sağ olsun. Neçə həkimlərə gedmişsiniz? Çox, valla. 19 ildir, demək olar ki, çox. Heç oturmayıb. Çox həkimlər. Problem kimdə idi, xanımda yoxsa bəydə? Yəni, onu istərsiz sirr olaraq saxlayaq, çünki o məxvidir. Amma ortada əlbəttə 19 il, mən həmişə deyirəm patientlərimə. Yəni, bizə gələn insanlara həqiqətən bəzən deyirəm ki, sizə heykəl qoymaq lazımdır. Yəni, bir-birinizi bu qədər mi sevdiniz, bu qədər mi hörmət etdiniz ki, bu qədər baskıya rağmən Azərbaycanda yəni bir ailə maketi uşaqsız mümkün deyil. Və bu qədər baskıya rağmən bir yerdə qaldısa, nə fərqi var ki, kişidədir problem, yoxsa qadındadır, yoxsa səbəbsiz sonsuzluqdur. Yəni, bir problem birində varsa, bu ailənin problemi olmalıdır. Və ailədə problem var və kəsinliklə ona görə də hamiləlik baş vermir. Dediyim kimi, səbəbsiz olsa da problemdir yəni bu. Və çox şükürlər olsun ki, bu insanların yəni bir-birinə olan saygısı, sevgisi, səbri bugün Allahın verdiyi onlara mükafatla görünür zaten. Elnurə xanım bu süni mayalanmanı tam təmənnasız elədi, düzdür mü? Bəli, bəli. Və mən Elnurə xanım öz adımdan
Xəzər Sivrisiyası adından sizə təşəkkürümü bildirirəm. Çünki bəzən insanlar düşünürlər ki, həkimlər reklam olunurlar. Bəli, həkim, yaxşı həkimlər reklam olunmalıdır. Yaxşı həkimləri göstərməliyik ki, insanlar o həkimin qapısını döysün və oradan öz şəfasını bulsun. Bax, bu xanım da canlı burada, inşallah Allah gözə gətirməsin sizi. Mən sizdən bir şey xahiş edəcəm, icazə verərsiniz mənə. Düzdür, bizdə çəkilişlər etik qayda ilə olur. Siz dünyaya uşaq gətirin, icazə verərsiniz mənə, onu çəkiliş edərəm. Oğlan olsa adını nə qoymaq fikir? Papası nə deyib, adını nə qoyur? Bax, bizdə biri oldu, Babək qoyduq adını. Sizdə nə düşünür? Qız olsa nə qoyacaq, siz oğlan olsa? Allah, hələ o haqda fikirləşməmiş yaşına. Yox, mən seçməyim, amma nə fikirlə? Arzunuz nə idi? Həmişə deyir, bax, nə istəyirsə Allah versin sizə, qız yoxsa oğlan? Fərq etməz, hansı olsa. Tək salamat olsun. Adını da fikirləşməmiş. Fikirləşməmiş yerə. Buyur. İnşallah 40 günündə uşaq dünyaya gəlsin, mən bunu təklif edirəm. İnşallah qəbul etsələr sevə-sevə. Öz dəstəmlə istəyirəm, gəlim orada belə deyək, oranı şənləndirmək istəyərəm. Bəlkə mi 40 günlüyünü bunlar restoranda edəməyəcəklər? Olmaz ki, sən o dəstənin pulunu elə verərsən uşağa. Verərəm. Onda 500 manat sabahdına hacıya mənə göndərsin. 40 günlüyünə 5-6 ay qalıb hesablarına qoyacaqım ki, nağdı qalsın. Çünki 6 ay bəlkə mi sən bura gəlmədin? Yaxşı, bax alacaqam ha pulu səndən. Mən burada kimə nə söz verilirsə, bax bilin. Mən heç bir müğənni, heç vaxt bizdə yalandan burada nəsə deməyib, eləməyib. İnşallah da ki, Allah sizə evlat qismət edəsin, sağ salamat. Mən də bu kadrlarda görürsünüz, getdim. Bu xanım 32 ildə uşağı olmurdu. Mən o əməliyyətdə iştirak elədim və Allahın işinə bax. Aydın, bir oğlan, bir qız ekiz oldu. Yəni 32 ildən sonra. Ayağın düşərli oldu. Sən orada buradaydın? Yox, deyirəm, ayağın düşərli oldu. Yox, bu Allahın işidir, bax. Biz vasitəçiyik. Burada əgər biz bugün bu söz deyirik, cəmaat baxırsa, Elnura xanım, hər şey normal gedir. Ülkər xanımda, bəli. Ülkər xanımda normal gedir hər şey. Sadəcə orada bir nəfər seçilmişdi, onu biz mütləq sizə verəcəm adını. Nə olub? Yəni, iki nəfər seçilmişdi 20 nəfərdən. Bəli, iki nəfər. O bir nəfər gəlib çıxmır, biz ona sürəkli zənglər gəlirik. O bir nəfər gəlib çıxmırsa, gəlin belə eləyik. Azad, mən səndən xahiş edirəm. O bir nəfər gəlmirsə, canı sağ olsun. Günlərənin vaxtında burada siyahı qalıb bizdən. Bizdə də var, sizdə var. O siyahını verin mənə. Oradan bir xanım seçəcəyəm, kimsə öz qismətini dalayacaq, gəlmirsə, başqasının ümidini yolda qoymaq olmaz. İcazə verirsiniz, bir nəfər seçim. Mən o 18 nəfərin içindən bir nəfər seçəcəyəm və o xanımı Elnura xanımın yanına göndərəcəm. Siz mənə kimlərin ki şansı var idi, yəni lap çox idi və 10 ildən çox olanın bu günləri o xanımlar yenidə otursunlar, gözləsinlər, sabah özüm sizə zəng vurub deyəcəyim ki, sizi mən seçmişəm. Amma tapşırıqla burada olmur heç nə. Özümüz, Allah kimi mənim beynimə salacaq, onu seçib göndərəcəyim. Çox sağ olun, siz də var olun. Mən istəmirəm çox sizi burada saxladım, çünki bilirəm ki, efirə çıxmağa da utanırsınız, amma sağ olun ki, gəldiniz və insanlara göstərdiniz ki, yəni bu yalanlar reklam deyil, bu həqiqətdir. Allah sizi saxlasın, yoldaşlığı salam deyirəm. Elnura xanım, gəlin bura. Səbinə, görürsən nə yaxşıdır. Valla, bayaqdan gözlərim bir neçə dəfə dolu, geri-geri yaşlarım. Mən bilirsən nə istəyirəm eləyim. Mən Aydın Salini meyxana deyən görməmişəm. Bədayətən deyən görməmişəm. Mən məna ilə Aydın indi istəyirəm canlı bir dənə əsətsinlər. Ürəklərinə nə keçir olar? Yox, mən ümumiyyətlə haçandı demirəm, yadırğamışam. Belə-belə ye, belə meyxana... Yox, elə-belə oturub deyərik, amma xalq qabağında o şey... Sən deyirsən, meyxanda varsan da, hə? Mən yox, Elə bilər. Mən yalan deyirəm, otan. Deyə bilməzsən. Yox, gör, atandım, mən demirəm ki. Deyə bilməyəcəksən. Yox, sən mənə deyirəm, otur bir dənə məsəl üçün, bir dənə mövzu verim sənə, otur, yaz onun ətrafında. Orada, hə. İki dənə mikrofon verin. Qələmlə qaşıyım kağızı. İki mikrofon verin canlı üçün. Yazatın. Bir dənə sintizatorda bir dənə lirik bir ifa, şeir deyəcəksən. Olar. Sən də, məna da sənə dalınca canlı bir şeir deyəcək, öz şeirlərinə. Amma uyğun gəlsin bir-birinə, olar mı? Olar. Buyurun. Canlı məndə bir şey oxuyur. Nə oxuyarsan? Nə istəsən, oxuyarsan, vaxt çatsa. Buyurun, musiqiyə səs verin biraz. Aydın qardaşımız ifa eləsin, mən də şeir deyərim, elə danışdıq. Hə, maraqlı bir şey. Şeir deyəcəksən. Onda birinci kim başlayır, buyursun. Məni axtar darıxəndə Səni qəm qüssə sıxanda Yorulub sərsəm həyatdan Gözünün yaşı axanda Məni axtar darıxanda Yorulub sərsəm həyatdan Gözünün yaşı axanda
məni axtar arxanda, məni axtar boş otaqda, yoluna kölgə çıxanda. Soyumuş güzgüdə bir qız sənə hiddətlə baxanda, məni axtar darxanda. Soyumuş güzgüdə bir qız sənə hiddətlə baxanda, məni axtar darxanda. Çıxmaram bircə sözündən, səni Allah yer üzündən. Çəkərəm mavi səmaya, öpərəm nəmli gözündən. Əsir yenə səslü külək, yağış döyür pəncərəni. Bir də sənin sənsizliyin tamamlayır mənzərəni. Külək mənim arayımdır, yağış sənin gözyaşındır. Gəlmə mənim harayıma, məni başından daşındır. İstəmirəm keçmişi mən, səni təzə unutmuşam. Sən çıxıb gedən günlə mən özümə qayıtmışam. İstəmirəm keçmişimə. Küçədə, yolda yağışlar, sevişəndə, gülüşəndə, maşının pəncərəsindən üzünə damcı düşəndə, məni axtar darxanda. Maşının pəncərəsindən üzünə damcı düşəndə, məni axtar darxanda. Çıxmaram bircə sözündən, səni Allah yer üzündən. Çəkərəm mavi səmaya, öpərəm nəmli gözündən. Çıxmaram bircə sözündən, səni Allah'ım yer üzündən. Çəkərəm mavi səmaya, öpərəm nəmli gözündən. Bilmirəm sən hardan başlayıb, harda bitirmək istəyirsən, amma nəsə başlamaq istəyirsən, amma bitirməyini Allah bilir, biz bilmirik. Salamlamaq istəyirəm. Kimi? Aranjmançım Nazim Məmmətliyin. Təşəkkürümü anlatırım, bildirəm. Aydın da tanıyır, Aydın da bir neçə mahnılarında əziyyəti var, əlişi var. Və bir insan da var, onu da salamlamaq istəyirəm. Adın dinləndə? Cavid qardaşımızdır. Nəyə görə onu salamlamaq istəyirəm? Sözsüz ki, bilinir ki, Namiq Məna, yəni, üstaddır, sənətkardır. Və çox insan elə bilir ki, bir həqiqət var da, yəni, üstaddır. Mən çox efirləri sual veriblər. Sən Atovun tərifləsin, Atovun tərifləyə təhsil yoxdur. Yox, Atovun tərifləmək istəmirəm. Mən tərifləyirəm, mənə deyil tərifləmə, aha. Tərifə olunan, tərifə layiq olan adama ehtiyac yoxdur artıq da, yəni. Sən bilsin, sən Atovun bizim əməkdaş da sayılır, Xəzərdə də işləyir. Baxmayaraq ki, seriyalı çəkilir papa, amma buyur. Namiq Mənan da yeri gəlmişsin, sizə salam var, çox sağ olun, minnaqdarım. Salamlayıram. Mən Cavid Sumqayıtlını salamlamaq istəyirəm, çünki o insanın mənim üzərimdə əzizəti çox böyükdür. Yəni, həqiqi ustad, həqiqi ustad, yəni çox sual veriblər efirlərdən, yəni o mənim səhlənkarlığımdır, yəni bir kiçik bir xətadır ki, onun adını vurğulanmamışam. Yəni sırf sənətdə mənim üzərimdə əzizəti olan şəxsdir Cavid Sumqayıtlı, onu salamlayıram, o da elə ustadımızın, Namiq Mənanın tələbəsidir. Və şəxsən mənim də, yəni, üstadımı salamlayıram. Kaş bütün gənclərimiz onlara bu yolda dəstək olanlar. Düzdür, Allah insana dəstək olur hər bir sahədə. Amma onlara bir balaca dəstək olanlara təşəkkür etmək qabiliyyətinə malik olardılar. Bugün bir təşəkkürlə, baxın, bizim efirdə bir də görürsünüz, elə bir adamın adını çəkirəm.
Və heç ağlıma gəlməz. Mən Xırdalanda yaşayırdım əvvəl. Xırdalandan qabaq Masazırda. Hər dəfə keçəndə Xırdalan qəbirstanlığında bizim rəhmətli bir xanım var. O əməliyyat oldu, əməliyyatdan dünyasını dəyişdi. Şəkər xəstəsi idi deyə. Xanımın adını deyin, Kökbelə xanımdır. Albay indi yadımdan çıxdı, həmişə deyirdim onun adını. Onun qəbri düz qəbirstanlıqda, yolun qırağındadır. Hamısı gedən, gələn görür. Bir də yadınıza salın, biriniz deyəcəksiniz. Bir gün marketdə bir xanım yaxınlaşdı ki, salam. Mən xanımın qızıyam, bax, adı indi yadımdan çıxdı tərsliyindən. Çox sağ olun ki, anamı yad edirsiniz. Bax, adını çəkmişəm efirdə. Demişəm, belə o onlara xoş gəlib. Amma bugün sizə çörəyi dedi, Allah verir, düzdür. Amma hər şey Allah demək, bu vasitəçilər olur. Elmirə xanımın bu sahəyə gəlməyində kömək olub. Bir çox həkimlər var ki, bu günləri sinəsinə döyürlər, amma Cəlaləddin doktorun zəfəridir o gün. Bugün zəfər bayramıdır Türkiyədə, amma zəfər onundur. Çünki onun yanında işləyən həkimlər bugün uğur qazanıb. Bir Allahın çox sağ olunu demirlər. Elə bil ki, anadan, qarınlarından çıxandan bunlar həkim olublar. Bunlar bədəyyətçi olub, düzdür, bədəyyətçi olmaq üçün gerək Allah istedadıdır ki, özün deyirsən bunu. Amma biz çox sağ olun deməyi bacarmalıyıq. Bəli, amma maalesef ki, bacarmırıq. Yəni, mən də çox vaxtı bacarmıram. Amma elə ustadlar da var ki, düzdür, yəni istəmirdim bu mövzuya toxundum, yəni üstü bağlı deyəcəm. Niyə, yolumu kəsirlər? Xeyr, yolumu kəsmirlər, sadəcə fikir bildirməyə səhv fikir bildirirlər. Yəni onlar, özür sizin verilişdə olub, mənə video, bir video atdılar. Buyur, buna münasibət bildirmək istəyirsən, bildirim söhbət kimdən gəlir. Mən münasibəti bildirmişəm artıq, yəni ki, o adamın özünə bildirmişəm. Yəni elə şey, bir şey yoxdur ki, yəni xəstədə yoxdur ki. Niyə, o televiziyada bildirir, sən də burada bildirir, bu kresloda oturmuşdur. Mən orada da bildirmişəm, elə şəxsi özünə də bildirmişəm, belə istəyirəm ki, cəmaatın içində də bildirim. Üstad adına layiqdir söhbəti yox sözsüz ki, yəni ki, mən dəyərləndirəm, nəinki mən xalq dəyərləndir. Amma üstad odur ki, mənim fikrimcə, həm sənəti də olsun, həm də insanlığı olsun, həqiqəti deyə bilirsin. Yəni ki, bugünkü gündə mən bir daha təşəkkür edirəm Xəzər TV ailəsinə, sağ olsunlar ki, mənim kimi gənclərə dəyər verirlər. Yəni, mən onların verdiyi dəyərin sayəsində mən bugün buradayım və xalqımızın verdiyi dəyərə görə mən sənətdəyəm. Amma elə üstadlar var ki, düzgünə qərar vermirlər. Bugünkü ilə mən gəlib yenə sizin sayənizdə oturmuşam burada. Dünən o gəlib əyləşmişdi burada. Yəni, bugünkü ilə demək mən varamsa, əgər mən birincisi var olmağım, mən yoxamsa, mənim adım çəkirsə, demək elə mən varam. Nəinki mən olduğum yerdə. Mən olmadığım yerdə danışır, nəyəsə, hansısa bir məsələlərə mənə qurban verirsə, mən onu üstad kimi saymıram. Hansısa söhbətdən söhbət gedir, açıqla bunu, kim demiş sənin haqqında? Mən deməyim, niyə ki, mənim bu sumasında desəm, bunu bayaq yadıma salsaydı, mən o sujeti göstərərdim. Mənim bizim qonaqlarımız oldu, Ağa Mirzə oldu qonağım, düzdür. Burada Ruslan idi, Lökbatanlı, hamısının adını bilmirəm də, indisə Vasif qardaşımız idi, Səbrabatdan dostumuz var idi. Yəni ki, qarpız da söz verib, mənə hələ göndərməyib, qarpız sezonu qutardı. Burada biraz gəncləri sıxdılar. Dedilər ki, biz onları... Siz sual verdiniz ki, fikir bildirin, amma atasına görə fikir bildirməyin. Mən göndərdə izlədim, çox əla, gözəl sualı idi. Orada, yəni, mən istəmirdim ki, özlərinə dedim, mən istəmirəm ki, mənə tərifləsinlər, böyütsünlər. Mənə lazım idi ki, həqiqəti desinlər. Çünki onlar elə insanlardır ki, sual verdiniz insanlar. Onların fikri cəmaata maraqlıdır. Çünki üstadın fikir bildirməyi elə o gənc yaşında olan sənətçi üçün çox önəmlidir. Mənim üçün çox önəmlidir. Amma həqiqəti demirsə, şəxsən yenə özünə demişəm, mən onu ustad kimi qəbul eləmirəm artıq. İnsanlıq barəsində ustad kimi qəbul eləmirəm. Çünki yenə deyirəm, birincisi mən olmadım, yedə mənim haqqımda danışırsa, demək mən varam. Yox, yox, mən sual vermişəm, onlar cavab. Mən burada heç kimi mən sual verdim deyorlar dedi. Onlar qeybət eləmirdilər, burada 100 minlərlə insanlar baxırsın. Yox, amma bir dənə söz deyim. Yəni ki, mən dəfələrlə konsertdə olmuşam o insanla, dəfələrlə el şənində olmuşam. Sualın cavabı çox yersiz idi. Nəyə görə? O mənim yenə deyirəm, meyxana, bədiyə bu söhbəti deməyimə, o insanın fikri mənim üçün əksik bir şeydir, əksinə çox üstün bir şeydir. Çünki yenə deyirəm, elə bir ustadların, elə bir sənətkarların mənim haqqında qiymət verməyir. Mənim üçün çox önəmli, dəyərlidir. Amma ki, qaldı ki, mənim sənətdə statusuma, sənətdə olan az da olsa uğuruma kölgə salmaq, yəni fərqi yoxdur kim olursa, mən onu haqqsız tutacaq. Aydın razısın mı bu ilə gənclərə biraz sənətlərinə? O deyir ki, o insan deyir ki, o deyəsən oxuyur. İndi sizin ola bilər fikriniz qaçdı orada, yəni ki, ola bilər şey, ola bilər şey eləmədiniz. Amma orada deyir ki, o deyəsən oxuyur. Əgər mən o deyəsən oxuyacaq qədər tanınırmısa, bugünkü gündə Xəzər televiziyası qədər dəyərli olan televiziya mənə dəyər verib çağırmazdı. Aydın, sən ki, bugün sənətkarların gənclər haqqında onların səhvini milyonlar qarşısında demək nə qədər düzdür mü? Səhv də deyil axı, Əziz. Səhv yox, məsəl üçün de, bəlkə onlar fikirləşirik ki, sən Əliyağa Vahid kimi qəzəl yaza bilməyəcəksən, məsəl üçün. Amma sən də özüvə görə yazırsan, demirsən ki, mən dahiyyəm. Mənim yazmağıma, mənim meyxana bədiyə deməyəm, fikir bildirməyə, mənim yenə də, mənim üçün önəmlidir. Çünki o insanın həm yaşı məndən çoxdur, həm də stajı elə atam qədərdir onun sənətdə. Kütləsi də böyükdür onun. Yəni ki, amma... Çox vaxt bu, bir az
azmaz belə bu psixoloji söhbətdir. Adətən biz insanları bir tərəfli, yəni qəbul edirik. Məsələn, Torik gözəl aparıcıdır. Düz? Ola bilər ki, bu insanın xarakterini mən sevmirəm də, qardaş. Düz? Mən onun aparıcılığını, yəni xasiyyətini aparıcılığına qurban verib ona mən layiq verə bilmərəm. Deyə bilmərəm əladır. Bax, ona görə Teymur Əmrə hər zaman deyir ki, müğənnilərin, sənətçilərin sənəti xalqa məxsusdur. Şəxsiyyətləri özlərinə məxsusdur. Şəxsiyyəti biz formalaşdırırıq. Sözümü kəsin Balovun toyunda. Hörmətli məni izləyənlər, hörmətli Instagram istifadəçiləri, mənim Rasim Balayev haqqında danışmağa, sənəti haqqında danışmağa heç vaxt cürətim çatmaz. Çünki mən balacaydım, Nəsimi, Babək rollarını biz qara televizorda, siz indi Instagram işlədənlər hər şeyə gözəl baxırsınız. Biz o vaxtı Çornobil televizora baxırdıq. Mən bunu bildirmək istədim ki, bugün Rasim Balayev kimi şəxsiyyətin 3 cavan aktorun adını çəkib onlara meymunluq demək, onların normal bir sürü sənətlərinin ən pis yeri deyən onlar sınmış kimidir. Mən bunu sizə başa salmaq istəyirdim. Yəni, Rasim Balayev bunu məcazi mənada deyə bilər ki, meymunluq, atam, məsələn, mən də özümü meymun kimi aparma, evdə uşağı demirsə, Rasim Balayev cümlətən deyir ki, bugünkü aktorlar, hamısı da cavanlar, özlərini bəziləri meymun kimi aparır. Amma Müşviq, Elməddin, Fərda, bu üç addır ki, bu günləri bu üç ad gündəmdədir və Rasim Balayev kimi şəxsiyyət bunlara meymun deyirsə, bu onların sənətinin ən pisidir. Çünki sənətkar onlara dəstək yox, onları vurdu yerinə bir ki, qazdılar o şey, bağladılar. Çünki bunu bir var ki, Fərdaya cavan deyirdi, Fərda çıxıb onu canına alardı, ona cavab verərdi. Amma Fərda Rasim Balayeva söz deyə bilməz. Onun sənəti ona imkan verməz, tərbiyəsi. Mən bunu deyirdim, mən Rasim Balayev haqqında danışmırdım. Ay Rasim Balayevi görməyib özlərini pəhlivan aparanlar. Heç olmasa Rasim Balayevi Afət Fərmanqızdan sonra başladı uz tanımağa. Bəs ondan qabaq niyə Rasim Balayevi gördüyümüz ki, niyə efirlərə çıxmır, niyə küsüb, dərdi nədir? Başa düşürsünüz. Mən sizin sözünüzə qüvvət vermək istəyirəm. Salamlayıram sənətkarımız Rasim Balayevi də. O bizim Azərbaycanımızın, yəni bundan o yana da nə qədər dünya var, Azərbaycan var, o qədər də Babəkidir, Nəsimisidir. İndi hal-hazırda Nəsimi, təbii ki, olmayacaq. Nəsimi ilidir və rəhbərliyin diqqətində olan bir mövzudur bu. Və nə xoş mənim çünki bir zamanlar künosu ilə, məsəl üçün, səs tembri ilə, qəzərləri ilə böyüdüyümüz Rasim Balayevlə bir iş ortalığım var hal-hazırda. Bunu da ekskluziv olaraq sizinlə ilişdə açılamaq istəyirdim. Artıq klip böyük bir... Qısa bir 5 dəqiqəlik film, yəni Nəsimi haqqında. Haçan olacaq bu? İnşallah sentyabrın 15-20-si arasına qədər artıq xalqın onu təqdimat edəcəyik. Rasim mənim çəkilib ora. Yox, çəkilişdə də olacaq. Artıq o şeiri də özü canlı-canlı gəlib studiya, əziyyət də vermiş yana. Biz onu çox istəyirik. Yəni, nə qədər canlı-canlı var, biz onu filmətim deyil. Valla, bəziləri mənə dostlarım yazdılar xaricdəndə ki, bəs Torik düz anlaşılmır. Dedim, mən elə demək başa... Mən dedim, ey sözümü düzdür. Mənə çıxır bir məsəl üçün də, mən buradan deyəcəyəm onu. Flora xanıma mənim hörmətim var. Sənətinə, mən o mahnılarını eşitim, mən o insana bir söz deyəm. Amma bir insan çıxır müsahibə verir mənim haqqı, danışır, ona başqa sual verirlər. Flora xanım deyir ki, vaxtı ikən o Torik tutulurdu, mən Toriki türmədən bıraxdım. Flora xanım hansı vəzifən sahibidir, hakim döyür, vəkil döyür, ədliyyə naziri döyür, o mən necə bıraxdıra bilər türmədən? Başqa bir adam idi, yadından çıxıb məni deyir. Bəlkə də mən idimsə, nəyə türməyə? Kərimlə dava eləmişəm, barışmışam, türmə olmayıb. Mən nə cinayət işlədimsəm? Mən bu Azərbaycan dövlətini, dövlətçiliyini həmişə sevən insan olmuşam. Mən heç vaxt əqidəmi dəyişməmişəm bəziləri kimi. Efir naminlə əqidəsiz olmamışam. Bu günləri cavan insanlar ola bilər ki, yaddan çıxıb 30 il bundan qabaq müğənnilərin bıraxdığı səhvləri. Amma mənim yaddaşımda hər şey var. Ona görə də əqidə tam başqa bir şeydir efirdə. 10 il bundan qabaq danışılan sözlər yaddan çıxmamalı. İnsan əqidə burada sənətkarsınız. Sizə çox böyük hörmətim var. Əstağfurullah, mən sizin haqqında söz. Amma ona qeyb nəsə çatdırırlar. Birdən-birə mənim haqqımda pis fikirdə olur. Xəbər göndərir mənə ki... O mənə söz atdı orada. Mən sözünü yatıram ki, mən... Siz, Flora xanım, bəlkə də mənim bu ağzımın sözü deyil. Yəni, mənə pay düşməz də. Yəni, mən o məqama çatmamışam ki, Flora xanım haqqında bir rəy bildiyim. Siz Flora xanımın evində olmuşsunuz? Bəli. Mən də evində olmuşam, Flora xanım. Mən də o kuxunaya girmişəm, orada çörək deyilmişəm baxdığımda. Amma mən o evə gedəndə deməmişəm ki, məni tuturlar, mənə kömək elə. Elə bir şey olmayıb. Yox, yəni mən o xanım haqqında yenə deyirəm, bir insana bir ad çəkiləndə, bir ad çəkiləndə o insan adı barədə bir aura yarandı ki, bu insan kimdir? Yəni, o insan mənim nəzərimdə, mənim təfəkkürümdə möcüzə qadındır. Yəni, bu bir mənalıdır. Bu mənim fikrimi, məsəl üçün, bu gün üzr istəmi ifadəm. Nə Torik, nə obursiyyə, nə başqa insana heç kimlə dəyişə bilməz. Mən də bilirəm ki, Torik bunu indi o, belə deyil, o bayaq bir yaxşı qeyd elədi ki,
ortada kimsə gedib gəlibsə düz dezinformasiya ilə nə deyirlər ona, o şəxs məlumat olur. Hüseyn də dedi, bax Flora xanımın yanında ən əziz olan insan. Bəli. Hüseyn dedi ki, gəlib onu elə şeysizləndirdik. Flora xanım da elə bir xanımdır ki, bax Rasim müəllimdə də kaş belə olardı. Flora xanım müsahibə verir, o müsahibəni özü oxumasa yazılı surətdə, təsdiqləməsə saytlar cəlb eləmir. Bəlkə Rasim mənim telefonda deyib də, meymunluq eləməsinlər də, cavan uşaqlardır, belə elə. Zarafatçı, bunu götürüb manjet eləmək, bunu belə eləmək, bu da bəzi o jurnalistikadan bir xəbərlərin günahıdır ki, sənətkarları belə mövzulara, baxın, bugün heç kim Zeynəb xanıma zəng vurub deyə bilməz ki, giydiyiniz paltarın qiyməti neçəyədir. Yəni, ondan bu sözləri ala bilməzlər, çünki sərhəd var, hörmət var. Elnur xanım, bu olmalıdır sənətkara qarşı. Sənətkara verilən sual. Flora xanım çıxdı Afət Fərman qızından danışdı. Axı Flora xanım niyə danışmalıdır Afət Fərman qızından? Çünki onun sənəti ara, Afət Fərman qızı cavan bir qızdır. Sənətkara verilən suallar düzgün verilmir. Mənim qonaqlarım olub sənətkarlar. Bəli. Mən Şarovski qonaq eləmişəm verilişimdə. Rus dram teatrının ən öndə gedən simalarındandır. Mən ona verdiyim sual 3 gün evdə fikirləşirdim ki, nə danışım o ilə? Başa düşürsünüz, bəli, bəli. Hər sənətkara zəng vurub, bugün flankes mahnı oxudu. Bunu cavanlara dinlə ki, ona cavab versinlər də, sənətkar o statusda qalmalıdır. Yenə gəlin biz Səbinədən bir ifa alaq, olar mı? Sənət, şəxsiyyət və sənət, yəni onlar üst-üstə düşəndə artıq olur ideal bir görüntü. Bəli. Mən də onu deyirdim. Bayağı. Buyursun Səbinə, buyur.
Təşəkkürlər. Bugün Zeynəb alamızın 10 yaş tamam olur. Bacısı Leyla, qardaşı Həsən təbrik edir. Muradın da bugün ad günüdür. Anası, atası Yusif, babası Məhəmməd təbrik edir. Biz də təbrik edirik. Dünən mənim dostum, illərlə də tanıdığım və hər zaman yanında olduğum, amma maalesef ki, şad günündə yanında ola bilmədim. Xəstəyəm, özlə bilir. Afaq Gəncəlinin evində xoş gün idi. Qardaşının toyu idi. Mən Afaqın anasına buradan can sağlığı arzu edirəm. Təbrik edirəm. Böyük qardaşına göz aydınlığı verirəm. Dünən bütün sənət dostları orada idi. Sən də orada idin. Hər kəs orada idi. Və mən təəssüf ki, gələ bilmədim. Onu doğrudan xəstə idim. Allah olmayanlara qismət edəsin. İnşallah Afaq gözü dolusu görəsin. İnşallah tez bir zamanda bu qardaşımın da balasının qucağı alıb bibi olasın. Təşəkkür edirəm qonaqların hər birinə. Çox sağ olun ki, gəldi. Səbinə, sən də sağ ol. Elnura xanım, həmişə bax belə şad xəbərlərlə gəlin. Elnura xanımın qəbuluna düşməyi bilirsiniz ki, o qədər də çətin deyil. Mütləq də ki, gedin və Allahın köməkliyi ilə sizin də evinizdə körpə səsi gəlcək. 055-617-2040. Mənəm, sən də ki, hələ gəncsən, hələ bu daşlar, balaca daşlar çox atılacaq. Bax, deyil, aydın nələr gördü. Bir ara küsdü getdi sənətdən, təzdən gəldi. Niyə? Amma Allah sənə bu sənətdə bu missiyanı veribsə, bunu layiqincə davam elə. Sonda biz Aydın Saniyədən bir ifa alaq. Adələ mahnının da sondur elə qoy. Elə sondur. Gələn həftənin birinci gündən Amerikada olan verilişlərimizə baxın ardı-ardıcılıqla. Amerika səyahətimiz hər şey daxil olacaq. Allah sizi qorusun, cüməviz mübarək olsun. Buyur. Vəfasız sal əldən, gör necə yıxdı mən Ağlımı başdan alıb aparıb, odlara yaxdı məni Son gedişində mənə dedi ki, gələrəm səbrəylə Dedim ona bir əmür gözləyərək, indi gəl öndəylə İşində mənə dedi ki, gələrəm səbrəylə Dedim ona bir ömür gözləyərəm, dindi gəl ömrəylə O gediş son gedişiydi onun, canım elə yanmışdı Dönməyi olmaz belə gedişin, ürəyimə damlaşdı Gediş son gedişiydi onun Canım elə yanmışdı Dönmək olmaz belə gedişim Ürəyimə damlaşdı Söz itirib dadını Göz yaşı söndürə bilməyəcək Ayrılığın odunu Səni elə sevirəm, belə sevirəm Sən demə söz deyilmiş Belə qapı çırpıb gedən adamı Niyyətimiz deyilmiş Səni elə sevirəm, belə sevirəm Sən demə söz deyilmiş Belə qapı çırpıb gedən adamın Niyyəti üzdəymiş O gediş son gedişiydi onun Canım elə yanmışdı Dönməyi olmaz belə gedişin Ürəyimə damlaşdı Gediş son gedişiydi onun Canım elə yanmışdı Dönmək olmaz belə
İş son gelişiydi onun, canım ele yanmıştı. Dönmeyi olmaz felek edişi, yüreğime damlamıştı. O geliş son gelişiydi onun, canım ele yanmıştı. Dönmeyi olmaz felek edişi, yüreğime damlamıştı. Əziz dostlar, hər şey daxil verilişini izləyə bilməmisiniz? Heç bir narahatçılığa səbəb yoxdur. Xəzər Media YouTube kanalına abunə olun və hər şey daxildə nə baş verir, bunları evinizdə, ofisinizdə rahat izləyin.